xüsusi sponsorlar Medero Hospitalı, Qaşaltı Health Hotel Naftalan, Slipi Uşaq Bezləri. Sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor oftalmoloq Cahit Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetoloq Nigar Sultanova, Beynəlxalq Təhsil Mərkəzi və nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Rasimlə bağlı sirri açacağım deyən şəxs kimdir? Bir öyrədən demişəm ki, Rasim sudadır. Hər şeyi etiraf edəcək. O Vasifin evinə necə gedib çıxıb? Aygül, həmən şəxsi siz çox nahaq buraxmışsınız. Şok. Həmən şəxsi polisə təhvildir. Bu yalandır. O möcüzə baş verəcək. Yoxsa gerçək? Rasimin axtarışı bitə bilər. Birazdan səni axtarıram da. Müəmmalı şəkildə ölən məhəbbət. Əli kəsik halda qan şəkillərini göndərir. Təzi gəliyor söz ki, uşaq özünü öldürür. Sevdiyi qızla şok yazışması. Məhəbbətlə tam olaraq evlənmək məqsədi ilə danışmamış. Sən istəmirdinsə, başqasının oğluna niyə ümid verib bu hala gətirirdin? Mesajlarda adı hallanan Elbrus studiyaya gəldi. Elbrusa yerini göstərəcəyini yazır qıza. Mənim uşağımın başına nə oyun gəlibsə, Mürsənlə Məhəddinin əli ilə gəlib. Birazdan səni axtarıram da. Salam, xoş gördük, əziz xanımlar. Əziz xanımlar, siz möhtəşəmsiniz, mükəmməlsiniz, fədakarsınız, cəfakirsiniz. Amma bu bütün xanımlara aiddirmi, bilmirəm. Mənə görə bütün bayramlar əsl analar üçün, əsl insanlar üçündür. Və mənə görə də mən belə düşünürəm ki, çiçəklərdə, gözəl günlərdə, həyatda gözəl nə varsa, gözəl analara layiqdir. Bugün sizin gününüzdür. Sizin bayramınızı təbrik edirəm. Başda mənim anam Ofeliya xanım olmaqla, mənim dağ kimi arxamda dayanan gözəl bacılarım olmaqla, bütün ana bacılarımın bayramını təbrik edirəm. Sizi çox sevirəm, əziz qadınlar. Mən sizi sevirəm, siz özünüzü sevin. Qadınlar, siz özünüzü sevməsəniz, siz özünüzə dəyər verməsəniz, kimsə sizi sevməyəcək. Unutmayın, dəyər birinci insanın özündən başlayır. Fərq etməz o kişi və ya qadın olsun. Özünüzə dəyər verin ki, sizə də dəyər versinlər. Siz dünyanın ən gözəl varlığısınız, qadınlar. Dünya nüfuzu sizin sayənizdə böyüyür, çoxalır. Siz mükəmməlsiniz. Kişi bir nəfəri idarə edə bilər. Qadın bütün cəmiyyəti idarə edə bilər. Ona görə, bax, bu sadaladıqlarımı gözünüzün önünə gətirin, özünüzə dəyər verin, təhsilli olun, ayaq üstə dayanmağı bacarın və ən əsası, ismət, abır, həyanızı itirməyin. Bir qadının ən böyük cehizi də, sahib olduğu da onun abır həyası, ismətidir. Bütün ismətli, abırlı, həyalı, fədakar xanımlarımız, bayramınız mübarək. Bayramınız mübarək. Şahin, Samirə digər gətirsin çiçəkləri mənim üçün. Bayramın mübarək. Bayramın mübarək. Bayramınız mübarək. Bayramınız mübarək, əziz xanımlar, sizi çox sevirəm,
Sizi çok seviyorum. Sen de bana mı gül getirmişsin? Ay sana kurban olum. Ver benim o güzel anamın çiçeğini vermen. Ay kız, ay kız, ay kız. O güzel anamın çiçeği. Sizin çiçekler mene olan dualarınız, bakışlarınız, sevginizdir hanımlar, güzeller, üreklerim, canlarım. Ekran karşısında eğleşen güzel ana ve bacılarım. Al. Ay, bunlar da bana nece güzel çiçekler getirdiler. Teşekkür ederim. Teşekkür ederim. Çok sağ olun. Minnettarım. Ben sözün açığı, sözün açığı ne diyeyim size? Güzel hanımlar da var burada. Oy. Buyurun. Tebrik ederim hamınızı ve diyorum ki elimdeki bu çiçekler yanımda olmayan, ekran karşısında beni izleyen bütün hanımlarındı. Ben size sevgimi gönderirim. Ben size sevgimi gönderirim. Dualarımı gönderirim. Ben sizi sevirim aziz hanımlar. Güzel hanımlar. Güzel hanımlar. Güzel hanımlar. Günay hanım. Bu da benim çiçeklerim olsun. Bu da benim. Ben sizi sevirim. Vay, yine de en güzel çiçekleri teşekkür ederim. Benim aziz dostum, Elmirim, çok teşekkür ederim. Ne yaxşı ki varsınız. İnformasiya sektorunda Azerbaycan'ın en güçlü sərkərdəsi. Çok teşekkür ederim. Var olasınız. Ali Başkomandanın arkasında dayanan, yanında dayanan sərkərdələrimizdə. Biz hamımız media olarak, kütle informasiya vasitələri olarak, yazılı media veya televiziyada çalışanlar, herkes dövlətinə, milletinə xidmət edir, aili baş komandanımıza xidmət edirik və qadınlar bu sahədə gəlin etiraf edək, daha da fəaldılar. Çox sağ olun, çox təşəkkür edirəm. Mən adətən həmişə baxardınız ki, burada belə çiçəklər olardı. Mən artıq nə bayram, nə bir şeydə, nə burada o yeni ildə görürsünüz, əvvəl necə onları eləyirdim, ona heç birinə icazə vermədim. Niyə vermirəm? Çünki mən bunu ilk eləyirəm, sonra baxıram ki, daha iğrenç formada bunu təşkil eləyirlər və mən də belə baxıram, pis oluram ki, ay Allah, mən bunu belə eləmişdim, bunu heç olmasa kopyalayırsan, daha yaxşısın elə. Və ondan sonra özümə qərar verdim ki, heç bir şey etmirəm. Bax, belə sadə studiya, görürsünüz, neçə ildir artıq buradayam, eyni studiyadır, nə studiyamı dəyişirəm, nə yeni ildə, nə bayramlarda siz əvvəlki o sən axtarıramdakı hazırlıqlar olmur. Çünki niyə? Kopyanın daha pisini etdikləri üçün etmirəm. Mənə çiçəklər göndərən, təbrik edənlər, hədiyələr göndərən, yüzlərlə, minlərlə sadə və ya digər dostlarım, tamaşaçılar, hər birinizə təşəkkür edirəm. Bu studiyada onu qoymamağımın səbəbi yalnız budur. Elə bilməyin ki, mən bəyənməmişəm deyə əsla. Sadəcə olaraq, qoy elə sizlər məni belə görün. Görün, heç nə yoxdur. Vəssalam, sizin sevginiz var. Qısa bir aradan sonra davam edin. Bugün yenə Rasimlə danışacağım. Dünən sizə dedim, ha, mən efirin sonuna qədər sizə xəbər verə bilərəm. Mən o xəbəri verə bilmədim sizə. Dünən səhər saatlarında Aygülün və Vasifin yaşadığı evə, Qara Güvəndikli kəndinə yaşlı bir kişi gəlir. Birazdan onun şəklini izləyəcəksiniz, görəcəksiniz burada. Gəlir ora, deyir ki, bütün qohum əqrabanı yığın, əmiləri, dayıları, hamını yığın, Rasimlə bağlı xəbərim var. Bir də gördüm, hövləng, Arzu məni yığır. Ay bacı, Rasimdən xəbər var. Nə məsələdir? Bəs bizə bir nəfər kişi gəlib, kişi deyir ki, Rasimlə bağlı xəbər verəcəm, axşam 7-də.
yəni verilişimizin bittiği an. Mən də birinci dediğim ilk söz bu oldu ki, polisə müraciət elə. Dərhal polisə təhvil verin onu. Deməli, Aygül və Vasif, Vasif yox, Aygül dedi ki, yox, ürəyim məsir, o deyir, heç kəsə deməyin, mən indi sizə xəbər verəcəyim. Nələr yaşandı, nələr əziz tamaşaçılar, biləcəksiniz. Həmən şəxsin şəklini də izləyəcəksiniz ki, nələr oldu. Və sonra, Nərgiz xanımla dünən burada danışdıqdan sonra Türkiyədən növbəti zəng gəldi. Bu dəfəki zəng daha həqiqətən həm düşündürücü, həm də dəhşətli zəng idi. Sizə, uşağa kurtka aldım, verdim, yazan mən idim. Daha doğrusu mənim telefonumdan yazdılar. Ramal gəlib, gəlsin. Belə gül olar. Mikrofon. Yani ayda ne güzel. Ben ah demişim ki stüdyoya gül getirmesinler Samire. Samire niye bıraktın içeri Samire Elmire. Salamlıyorum Xoşqalam xanım. Sizin, sizin timsalınıza bütün Azərbaycan xanımlarının hər birinin bu gözəl bayramını təbrik edirəm. Hər zaman üzünüz gülsün. Siz xoşbaxt olun ki bizim bu yeni dünyamız hər zaman belə gözəl səhər açsın. Çox təşəkkür edirəm. Minnətdaram Ramal. Çox təşəkkür edirəm. Samirə çiçəyi götür. Çox minnətdaram. Yazığa yer də yoxdur. Bak çiçək gətmir. Yer də yoxdur. Götürərsən Samirə. Hə. Yəni belə bir hadisə yaşandı. Hər birini bir-bir sizin diqqətinizə çatdıracağım və bugün yenə Rasimlə danışacağıq. Türkiyədən gələn zəng və o kurtka aldıq yazan şəxs. Anonimlik qorunur, söz vermişəm. Amma dəhşətli hadisələr var, əziz tamaşaçılar. Mən şok yaşayıram Rasim olayı ilə bağlı. Bu arada qonaqlarımız var. Qonaqlarımızı təqdim edək. Psixoterapevt Elmir Əkbər bizimlə birlikdədir. Günay xanım bizimlə birlikdədir. Dəyərli Günay Məmmədbəyli fəlsəfə doktorumuz. Hüquqşünas Samir Samir Zeynalov bizimlə birlikdədir. Vəkilimiz Azərbaycan Vəkillər Kollegiyasının üzvü Ramil Qocayev bizimlə birlikdədir. Sona xanım bizimlə birlikdədir. Dəyərli Sona xanım Əliyeva və Nigar Sultanova Lazer Beauty Klinikanın həkim kosmetoloqu Nigar xanım bizimlə birlikdədir. Beynəlxalq təhsil mərkəzinin rəhbəri Ramal Şəmşədlini də gördünüz və yenə Gədəbəydən çiçəkləri yığıb gəlibdir. Gədəbəydən çiçəkləri yığıb gəlibdir. Bugün mənim üçün ən gözəl hədiyə bilirsiniz nədir? Mənim o Nur Üzlənam var, indi efirdən mənə baxır, ekran arxasında oturub qızını izləyən o gözəl anam var. Anacan, bu ildə mən sənə narınçlardan bənövşə yığa bilmədim, amma əminəm ki, gələn il mən o bənövşəni o zamanında o balaca, o uşaqkən o donan əllərimlə, barmaqlarımla qarları eşələyərək qarların altından çıxartdığım tumurcuq, yenicə tumurcuqlamış bənövşələr ki var da, Allah sənə ömür versin, Allah sənə can sağlığı versin. Gələn il narınçlarda, çayın kənarında o daşların arasından sənə yenicə tumurcuqlamış bənövşələri yığım öz əllərimlə gətirim və səni təbrik edim. Və indi o narınçlardan mənə kim sabah günaydın Azərbaycana o bənövşəni yığıb göndərsə, ona yəni sürprizim olacaq. Hı? Bax da gör bu axşam get gedə bəyə. Hə. Deməli, dünən kəndə gedən o kişi. Verin şəkil ekrana. Bəli. Bax, o Aygülgilin evidir. Oturub da orada. Deyir ki, hamını yığın.
mən Rasimlə bağlı xəbər verəcəm. Yazıq Aygül də, o deyir, suda boğulan saman çöpündən yapışır, ha. Yazıq Aygül də, bütün o kimi deyirsə bir-bir çağırır. Mən də bunu reklam arasında yazıram, Vasifə yazıram, polisə məlumat verin. Deyirəm ki, yalandır, inanmayın. Amma o ana deyə, ona kim nə deyə bilər ki? Onun yaşadığını başa düşmək lazımdır deyə. Mən ən sonda dedim ki, vallahi özün bilərsən artıq. Mənə yalvardı ki, yalvarıram efirdən də heç nə demə, yalvarıram heç kəsə məlumat vermə, bəlkə oğlumun yerini göstərəcək mənə. Mən də tamam dedim. Yox, hələ siz onu deməyin. Siz deyin ki, bu adam Bakıdan Qaragüvəndikli kəndində yaşayan Vasifin evini hardan tapıb gedib? Siz hələ onu deyin. Bəli. Kim onu yönləndirib? Bu adam hardan tanıyır Vasifin evini? Bu adam hardan tanıyır Vasifin evini? Bu yaşlı kişi Bakıdan ora necə gedib? Kiminlə gedib? Hansı maşından gedib? Kim aparıb? Kim yönləndirib? O evi, o ünvanı kim verib ona? Ünvan indi ola bilər ki, asan tapılsın. Çünki hələ kəndə daxil olan kimi soruşublar. İndi belə də bir hadisə baş verib. Çox güman ki, hamı göstərər qapınızı. Amma bax, o sual çox maraqlıdır. Kim aparıb? Və ümumiyyətlə, nə niyyətlə gediblər? Niyyətləri nə olub? Və necə böyük bir sirrər var bu işin arxasında ki, polisdən və bu verilişin işıqlanmasından qorxmayıb onu eləyirlər. Görün, necə böyük sirrəri gizlətmək istəkləri var ki, qorxmurlar ki, axı bu gec-tez işıqlanacaq, polis bilir. Ən baxımlı verilişdə bugün artıq 2 aydır bu söhbət danışılır. Onu qorxmayıb, o riskə gedirlərsə, görün necə böyük bir sirrlərin arxasında gizlənmək istəyirlər. Ya sirrlərin arxasında, ya ümumiyyətlə yalanların. O da ola bilər. Sadəcə olaraq, bilirsiniz, elə bir insanlar var ki, bəzən həyatda da belə də rast gəlirsən də, məsələn, heç tutaq ki, kimsə dünyasını deyişir, heç o rəhmətliyi tanımayıb, ha. Amma gəlir o qədər danışır ki, biz o qədər yaxın olmuşuq, belə olmuşuq, elə olmuşuq. Yəni, özü-özündən uydurmalar, yalanlar da. Çox istərdim ki, bu kişi o boyda yolu bircə bu verilişdə əsas ekranda şəkili çıxsın deyə eləməyib. Amma mən elə başa düşürəm ki, deyəsən elə ona görə də eləyib. Çünki ən reytingli, ən baxımlı verilişdə elə görsənmək özünə şərəf verir. Sona xanım, yox. Deyib ki, mən əslən Laçınlanam, amma ki, Bakıda yaşayıram. Bu qədər 250 km məsafəyə gəlmişəm, bura Rasim haqqında deyəcəklərim var. O, heç o şəkildən o xəbəri yoxdur. Mən demişəm, Aygülə çəkib. Gezdin çəkib. Deyib ki, xəbəri? Yox, heç nə deməyib. Deyib elə deyirəm ki, Rasim sağdır. Gəlmişəm sizə məlumat verəm ki, Rasim sağdır. Hardan bilirsən Rasim sağdır? Kim səni ora göndərib? Bakıdan durub buradan ora getmək, bu saatlıdan imişliyə gəlmək deyil, ha. Bu imişlinin hansısa yaxın bir rayonundan ora getmək deyil və yaşlı kişinin buradan durub ora getməsi elə belə deyil. Bunu polisdən niyə gizlədir? Bir də onu deyib ki, oğlun tapıblar, zəng vurublar. Deyib ki, atamın başı normal işləmir. Yəqin azıb ki, deyib belə bir şeylər deyib. Yaman da azıb. Yox, bu azan adam üzr istəyirəm ifadəmə görə, o onun təbirincədir. Gəlib bəli, Vasifin evinə yetirir, oradan pəhlivanın evinə gedirdi, ya Şahinin evinə gedirdi, yaxud oradan Sərdar gilə, Sarı gilə gedirdi. Nə bilirsiniz ki? İnsan adətən lokasiya ilə belə gedib istədiyi ünvana çata bilmir. Sən xəstə ola-ola nə yaxşı gedib adresə çatmışsan, valla. Xəstə deyilmiş, düşüb kəndi gəzib, kənddə gedib. Bəlkə elə Qəhrəmangildə də olub, Sarıgildə də, Sərvərgildə də, sonra gəlib. Pəhlivangildə, yox, bilmirəm, bizdən durub, yemək yiyəndən sonra düşüb yolu gedib, yarıya qədər gedib, Rasim gedən istiqamət edirib, gedib, yardan qayıdıb gəlib bir də. Üzdən də valla elə ruh xəstədəm oxşamır. Seydən deyib gəki, nə bilim,
Sizle o mövzulara bəs, BBC, bəs nəyə yaxşı əsaslanıb deyir ki, bax, Aygülü bağlayın Nefrə. Əsas nədir? Haradasa görüb onu, nəsə? Bilmirəm də, deyib hamıya deyəcəyim var, axşam hamı yığışsın, bir yerə deyəcəyim var. Hamı əsas yox. Sizin ikinizin də dediyiniz. Axşam çağı olanda saat 7-yə qalmış, deyəsən, çıxıb gedib. Deyib ki, mən... Kənan deyib deyək, axşamda da hamı yığışıb, deyək, uşağın dayısı. Deyib ki, mən deyəcəyimi dedim, yəni uşaq sağdır. Deyib, uşaq sağdır. Deyib, Kənan da deyib, səhə polisə verəcəm, küsüb çıxıb gedib, düşüb yola gedib. Bunlar da arxasınca gedib tapıb, yoxa çıxıb kişi orada. Aa, bəlkə onu gətirən adam olubdu. Elə polis adı işləndə də onu götürüb aparıb. Belə özü də yaşlı, ağır çəkili bir insan. Gətirən də çox rahatçılıqla onu yoxa çıxar. Məsələ burasındadır ki, mənim üçün maraqlıdır ki, küsüb gedib. Bu adam bilirdi ki, bu məsələ elə belə məsələ deyil. Küsmək nədir? Sən ahıl yaşlı insan. Əvvəlcə dediyinizə görə oğlu deyir ki, nəsə ruhu xəstəliyi var. Bəli. Yaxşı, bu yığın hamınızı, sizə bir sözüm var. Gəlib ünvana çatmaq, onda ağlı başında oldu, amma birdən sonra küsməyi nə yaxşı küsdü getdi. Özü də sabah-sabah yuxudan... Necə getdi ki, özü tək gəlmişdirsə gedib bu yaşlı kişi ora, yəqin ki, o yolu tanımırsa, ya hansısa bir nəqliyyat vasitəsindən gedib. Özü də sürə, bilmirəm, sürə bilər, sürə bilməz bu yaşda. Deməli, kimsə onu təyinata gətiribdir də. Oğlunu hardan tapmışsınız? Telefonu varmış kişinin, nömrəsini verib. Yaxşı, gələn... Nömrəsi var sizdə indi. Vasif də var. Oğlunun nömrəsini kişi verib. Hə, hə. Nə deyib verdi ki? Deyib Şahindir deyəsən oğlunun adı. Deyib, nə deyib verdi ki? Deyib ki, buradakı kişi sənin atanda adın deyib. Kişinin adı nə bilmirəm. Xoşqadam xanım, yadınızda. Kişinin adın deyib, deyib ki, hə, atamdır, biraz problemləri var. Aha, denə bilirsən atan gəldi, dediniz ki? Hə, deyib atan gəlib burada, deyib onun problemləri var, deyib. O elə azır bilə gedir hara gəldi. Yəni, boş verib çıxsın. Bakıdan azmaq, gedib imişliyinin kəndində məhz sizin ünvanı azmaq. Bəhrəm Bakıdan hazırdısa Bakı ətrafı yerlərə gedərdi də. İmişliyə niyə gedib çıxırdı Bəhrəm ki? Bəhrəm Təpəyə qədər Kırdalan tərəfə gedərdi. Bakının bu biri çıxış tərəfinə gələrdi. O nömrə hal-hazırda da gələrdi. Var. Bəhrəm Təpəyə qədər arxasında gediblər. Sonra polisə aparmaq, ondan sonra sual eləmək olmasın. Va bu adamları göndərən qəsdən psixi problemi olan adamları tapır, göndərir, diqqəti yayındırır. Bəy, məqsəd nədir? Hadisədən 73 gün keçib. Bir, həmin adam maraqlıdır ki, görək suda tapılmadı. Başqa növbəti addımlar nə atılacaqdır? Ailədə nə söhbət gedir? Addım hara gedir? Yəni, bu bəllidir ki, o öyrədilmiş adamdır. Yəni, belə. Amma mənim üçün maraqlıdır. Səni kim göndərdi ora? Bax, o kim məsələsi? Yəqin ki, indi tapılar. Onu göndəriblər ki, evdə görək nə söhbət gedir. Ancaq ondan sonra gəlir. Bəli, əsası... deməli, mənə Türkiyədən gələn zəng və orada yazılan bir cümlə var. Zemfira xanıma deyin ki, evdə danışanda ehtiyatlı olsunlar. Oxuyacağım o mesaj. Məhz evdə danışanda. Evdə danışanda, Qara Güvəndikli kəndindəki evdə danışdıqları bütün söhbətlər bir nəfərə çatdırılır. Kimə? İndi biləcəksiniz qısa bir ara. Dəhşətdir, Rasim, yəni həqiqətən mən şokdayam, yəni... Müəmmalı şəkildə ölən məhəbbət. Əli kəsik halda qan şəkillərini göndərir. Təzik eləyirsiniz ki, uşaq özü özünü öldürür. Sevdiyi qızla şok yazışması. Məhəbbətlə tam olaraq evlənmək məqsədi ilə danışmamış. Sən istəmirdinsə, başqasının oğluna niyə ümid verib bu hala gətirirdin? Mesajlarda adı hallanan Elbrus studiyaya gəldi. Elbrusa yerini göstərəcəyini yazır qıza. Mənim uşağımın başına nə on gəlibsə, Mürsənlə Məhəddinin əli ilə gəlib. Birazdan səni axtarıram da. Davam edirik, əziz tamaşaçılar. Davam edirik. Aygülü bağlayın efirə. Ay, burada kimler var? Siz ne güzelsiniz. Salam, xoş qədəm xanım. 8 martınızı təbrik edirəm, mübarək olsun. Burada oturan xanımların 8 martını təbrik edirəm. Xoş qədəm xanım, mən sizə sığınıb, sizin ətəyinizdən tutub ana kimi sizə köməkli eləməyə görə gəlmişəm bura.
Uşaqlarım acıdır, acından ölür. Ev eşik yoxdur, küçələrdə, düzlərdə qalmışam. Neçə uşağın var idi sənin? 5 uşağın var idi. 3-ü rayondadır. Kimin yanına qoymuşsun? 3-ü rayondadır, qaynanamın yanındadır. 3-ü rayondadır, qaynanamın yanındadır. Qaynanamın yanındadır. Bunlar ekizdir, hə, bu uşaq? Ekizdirlər, bəli. İkisi də oğlandı. Biri qızdı, biri oğlandı. Bəli, bəli, Şahin, bəli. Bəs bunları necə saxlayırsan sən? Harada işləyirsən? Heç harada, heç harada işləmirəm. Bəs bu... Yoldaşım da xəstədir, heç harada. Qalmışam düzlərdə, nə ev var, nə eşik var, heç nə. Keçən dəfə bacın gəlmişdi, o hanım? Bacımla danışmıram, bacımla dalaşdım, evdən çıxdım. Niyə dalaşdın? İstəmədim də, istəmədim onu mən. Niyə? Yaxşı bacı olsaydı məni çəkib sinəsinə saxlayardı, xoş qıdım xanım. Bir də ailəm, mənə bəs. Xahiş edirəm, xoş qədəm xanım, sizdən xahiş edirəm. Balalarınıza qurban olum, sizə qurban olum. Ma köməkli yediyin nə olar, xahiş edirəm. Düzlərdə, çöllərdə qalmışam. Onda hardan bayram, nə oldu ki sənə? Aynalı beşikdə. İndi vağzalda qalırsan mənə. Bəli, vağzalda qalıram. Gülü, sən bəlkə uşaqları yerləşdirək müvəqqət harasa? Pistik. Xeyr, xoş qızım, xan. Xeyr, halal olsun. Mən uşaqlarımı heç vaxt atmaram. Yedirsin sən onları. Acıdılar. Acıdılar. Bəli. Nə yemək yiyirsin onlara ümumiyyətlə? Mütürlər. Yəni, uşaq yiyirsin. Neçə aylıqdılar? 8. Uşaqlar. Bayram gəlir qızım qabaqdan. Sən... Yoldaşım da xəstə. Bəli, yoldaşım da xəstə. Sizin eviniz, eşiyiniz yox idi? Var idi. Bağçadır. İndi bağça olur. Bağçadır. Oradan çıxartdılar. Oradan da çıxartdılar. Nə əvvəldən olmur. Yaxşı. Bacın sahib çıxırdı. Mən xatırladım indi. Burada gəlmişdi, hətta Gül xanımın üstünə getdi. Nə oldu, həmən bacı indi atdı səni? Xeyr, mən istəmirəm, xoş qədəm xanım. Heç kəs istəmir. Niyə istəmir? Səbəb olmalı da istəməmək üçün. İstəmirəm də, o yaxşı bacı olsaydı, mənim balalarıma ma sahib çıxıb sinəsinə çəkib saxlayardı. Mən də vağzalda qalmaz idim. Bugünkü gündə mən küçələrdə qalmaz idim. Yox, yadlara baxıram, burada yad insanlar sənin üçün ağladı hamı, göz yaşı tökdü. Burada bir səbəb olmasa, bacı səndən imtina etməyə bilməz. Nəsə var, qızım? Soruşa bilərəm bir şey. Xanım, mən çox üzr istəyirəm. Allah düz deyir, bu balaların canına deyməsin, sağlam böyüsünlər. İnşallah ki, atalı-analı böyüsünlər. Sağ olun. Amma mənə bir şey maraqlıdır ki, deyirsiniz ki, bax, vəziyyətimiz çətindir, yoldaşım xəstədir. Bu xəstə canına, vəziyyət belə, 5 dənə evlad... Bu düz deyə Allah verir, amma bir düşünəydiniz də, bir 5 dənəsini mən necə baxacam,
Necə bunları böyüdəcəm? Bu arada mən bir şey deyim. Hətta o üç uşağın da varsa videoları, fotoları verə bilərsiniz. Və bu arada uşağın ikisi, valideynlərinin ikisi də buradadır. Bak, biri ata oturub orada, ana da oturub burada. Üzlərinin görünməsinə itiraz etmirlər, elə mi? Hər iki valideyn buradadır, üzlərinin görsənməsinə də itiraz etmirlər. Bəli. Uşaqların valideynləridir. Bəli, bəli, uşaqların valideynləridir. Elə bildim qızın valideynidir. Yox. Uşağımın əynim paltarı yoxdur, Xoşqədəm xanım. Ondan bundan alıb geyindirdim. Sonra xanım başqa sual verdi. Mən başqa sual verdim. Yəni sizə çətindir, mən başa düşürəm. Amma bu uşaqların günahı nədir? 5-5. Düşünmədən ki, bunların gələcəyi nə olacaq? Bilməmişəm də, bunlara bilmədim də. Mikrofon kimdə varsa versin. Ekizdilər də, bilmədim bunlara. Elə lap bunları bilmədiniz. Bu qabaqkilər də elə üçdür də, maşallah olsun. Allah hər birisini saxlasın. Bəxtini gözəl eləsin, sizin bəxtinizə heç oxşamasın. Amma ki, bir evladları düşünmək lazımdır, anam. Bir dənə evladınız oldu, Allah başacın eləsin. Görürsünüz ki, vəziyyət o deyil. Həyat yoldaşınız xəstədir. Nə vacib idi bu 5 dənəsi ki? Baxın, mən düşünürəm ki, yəni əslində bugünkü gün Azərbaycan əhalisi nə qədər çox artsa bir o qədər yaxşıdır. Uşaqlar nə qədər çox olur bir o qədər yaxşıdır. Məziyyət olsun, əlavə mən düşünürəm ki, Gül xanımdan, Ruhiyyədənsə elə o evə namizəd kimi bu xanım çıxsın uşaqlarıyla. Niyə də yox, hələ bir 5-i də sonra olur. Mən, Elmir bəy, mən sizi ilə çox razıyam. Belə 5 dənə yox, 10 dənə, 15 dənə evladı olsun. Razı deyilsiniz. Mən sizin sifətinizdən görürüm ki, razı. Amma imkan dairəsində, qurban sizə olaram, əgər çətinlik varsa, belə pis çıxmasın. Mən özümə görə danışmıram. Mən bugünkü gündə qara da çörəyi tapıb, suya batıraram, onu yiyərəm. Amma evladımın heç bir günahı yoxdur. Başa düşürsün. Valla, mən yox, valla yox. Biz örgəşmişik. Allahdan da evlad veribsə, onun ruzusunu da verəcək. Amma elə deyil, ruzudan da əlavə. Biz düşünməliyik ki, gələcəkdə o evlada biz tərbiyə verib, o evlada biz təsir verməliyik. Başa düşürsünüz. Bu söhbət var. Təsir pulsuzdur. Bir-birinin paltarını giyib, bir-birinin əlindən alıb yiyəcəklər, böyüyəcəklər. Ona görə də nə qədər çox olsa, bir o qədər yaxşı. Onlar o devirdə qaldı. İndi o devir yoxdur. Kimsə kimi paltarını giyinsin. Yox, indi. Bilirsiniz, niyə? İndi uşaqlar da ərköyün narkisi olub. Amma sadə ailələrdə elə qeşək giyinəcəklər də, elə qeşək giyəcəklər də. Elə deyir, Ramal çox doğru dedi. Mən bəzən bizim Arda ilə Arının paltarlarına baxıram, ürəyim ağrıyır. Deyirəm ki, ay Allah, bəzən inciməsinə, bəzən yaxınlarıma verəndə belə ehtiyatla verirəm ki, deyəcəklər ki, mənə nə hesab eləyirsən? Mən sənin üçün belə yanaşırlar. Halbuki, yəni mən istəmirəm ki, onlara əziyyət olsun, boş-boşuna gedib əlavə xərc olsun. Amma onu belə mənə ehtiyatla, inanın mənə ki, bəzən olur ki, bircə dəfə geyinibdir. Bir dəfə geyinib, onu belə ehtiyatla, yəni düz deyir, Ramal onu düz deyir. Çünki insanların çoxu onu qəbul edir. Yox, mən razı deyiləm, razı deyiləm. Elə qeşək qəbul edirlər də, elə qeşək baxçada pulsuz. Sizin rayonda qaynanavızın evi var. Sizə nə var? Siz kişi peylağısınız, Elmir bəy. Siz ola bilərsiniz ki, razı olmayasınız. Amma xanımlara çəkdir. Dediniz, qaynanam rayonda yaşayır axı. O kirədə qalır. Kirədə qalır, uşaqları da qoyur. Uşaqları da yanındadır. Siz Bakıya işləmək üçün gəlmişdiniz. Yox, o da qalır oralarda, küçələrdə. İndi gəlib çıxır. Əzizim, gəlib indi Efirəki, mənə kömək edin. Üç uşağı da qoyub qaynanasının yanına. Qaynananla bir yerdə qalırsan? Bir yerdə qalırdıq. O da qorxdu. Danış da, danış. Demək istəmir, amma bəli. Bəli, niyə düzün etiraf edin? Yaxşı baxsaydılar, bacınız, qaynanaz, indi yoldaşınıza görə üzünüz gəlmir. Demək istəmirsiniz, mən bunu alqışlayıram. Amma faktiki bugünkü gün hamısının durumunuzu anlamağı üçün hər şey olduğu kimi deyin ki, bütün ətrafınızda olan, qohum adlandırdığınız insanlar üz çevirib sizdən. Ona görə sizin yardıma ehtiyacınız var. Yox, bacı yazığı neynəsin? Əgər o bacının imkanı yoxdursa, məcburdur ki, 5 uşağına buna baxsın. Ramal bəy, mesketi türkləri gələndə biz hamımız onlara sahib çıxdıq, insan idik deyə. Bəli, amma burada doğma bacı niyə çıxmam aldı bacısına sahib? Siz hansı zamanədən danışırsınız? İndiki zamanədən gəl danışaq. Dolaşıq bu gün. Pifagorun devrində gəlməmiş deyil mesketi türkləri. Əgər onların devrində yerləri yoxdursa. Yeri gəlsə bugünkü gün cəmaat Ukraynalılara sahib çıxır. Ay Elmir bəy, biz hələ bacını qulaq asmamışıq. Biz hələ bilmirik ki, bacı nə deyəcək ki, ortada nə var?
niyə görə sahib çıxmır, nə məsələdir? Siz nə bilirsiniz? Bacı, bu bacısına sahib çıxmasa da, bu körpələrə heç olmasa sahib çıxmalıydı. Söhbət ondan gedir ki, zamanında belli olmaz. Bəlkə xanım da öz həyat yoldaşına görə bacısından keçir. Amma istənilən bacı üçün bacının gəlib xalqdan xahiş eləməyi ayıbdır. Bəli, bəli. İstənilən bacı üçün xalqdan gəlib bacının müdür istəmək, xahiş eləməyi, yalvarmağa ayıbdır. Burada bacısı üçün mübarizə aparırdı. İndi bu xanım nə eləyib ki? O xanım üz döndər. Biz bilmiriyoruz. Bu xanımı dediydi o. Əşi, o yani, xanım da sizə kompliment deyib deyə siz də onu ailə işi ailədə həll olunmalıdır. Yox, bacı indi gəlib sahib bacı çıxırdı. Kiminsə evini istəməməlidir. Yox, elə deyil. Xanım, bacı indi sahib çıxırdı. Yaxşı idi. İndi sahib çıxmayıb pis oldu. Əlbəttə, sahib çıxmayanda pis olur da. Gör sözü. Elə qəribə bir söz deyirsiniz ki, ailə planlaşdırmasa, Pakistanda vaq var idi, dost idi. Biz bu iki gündə heç nə deyə bilmərik, çünki biz bacını da qulaq asmamışıq. Bir şey var. Nə bacının, nə onun anasının, atasının, qaynatasının elə bir ötəri yoxdur uşağa. Əzizim, ailə planlaşdırması harda qaldı? Əzizim, 41-45-də ailə planlaşdırması var idi. 45-də yaşayırdı da. Siz 45-də. Elə şeylər var, onlar dəyişmir. Azərbaycanın milli dəyərlərini köktürməyə çalışmayın. İndi Azərbaycanlıların çox olmağa daha çox bizim ehtiyacımız var. Bəli, bəli. Siz deyirsiniz ki, dayanmadan elə vəziyyət əladır deyə artmalıyıq. Cəmiyyətdə sağlam uşaqlar böyüməlidir. Yəni, heç olmasa bir ailədə iki uşaq. Amma sağlıqlı, düşüncəli. Uşaq artım deyil. Bir ailədə iki uşaq artım deyil. Ailə planlaşdırması anlayışı bütün dünyada mövcuddur. Ən inkişaf etmiş dövlətlərdə belə mövcuddur. Niyə siz bunu belə istisna edirsiniz? Onların, əzizim, onların ərazisi yoxdur. Onların perspektivi yoxdur. Elmir bəy mənim evimi niyə alıb ona verir ki, mən də uşaqlarımı alıb. Xeyr, ev verilsin bunlara. Belə olan vəziyyətdə bəli, mən də Elmir bəyi dəstəkləyirəm ki, ev verirsə bunlara. Və gedin hələ hamının acığına 5 uşağınız da daha olsun. Yo, mənim haqlı səhəblərim var, xoş qədəm xanım. Qurban olam, otur, qoy, görüm hələ, sən nə danışsan, danış görüm. Xoş qədəm xanım, mən qaynənəmdən razıyam. Qaynənəm mənim üçün hər şey eləyə bilər. Qaynənəm mənim balalarıma sahib çıxır. Nə anam çıxır, nə qardaşım, nə də bacım, heç kəs. Düz bax, bugün məndən nə istəyirsən? Qoyun bir dənə arzunu, bugün bayramdır, sənin bu arzunu yerinə yetir. Ev istə, ev. Yo, ay qardaş, mən hər bayramda ev alıb versiniz ev istəyir də. Elmir bəy, onsuz da o ev istəyir, ev yarışmasına da qoşulur. Ev yarışmasına gəlməyə, amma mənim inşaat şirkətim yoxdur, nə taşır bu? Elmir bu evin üstündə dava salacaq ev burada bir gün. Yox, bir maşın. Başqa bir imkan verir. Mən xoş qədəm xanım, sizdən heç nə istəmirəm. Mənim balalarım acdır. Acından ölür mənim balalarım. Mən heç... Yemək alın. Bəli. Bax, dur uşaqları götür. Səbinə xanım məni eşidir yəqin, Şahin. Səbinə xanıma denən onların üçünü də aparsın. Qəşən geyindirsin. Paltarlar alsın. Ondan sonra gözəl uşaqları yedirtsin, yemək alsın. Onların yeməklərində bir aylıq nədirsə, onun hamısını həll eləsin. Bugün çox sənə... sağ olun, xoş qədəm xanım. Sizdən Allah razı olsun. Sizə bir ana kimi... Bu bayramda qoy məndən sənə hədiyə olsun. Mənim sənə bayram hədiyəm. Qoy olsun. Sən Allahın da rahat qoy. Qədəm xanım. Üzündə qətiyyən olmaz. Elə bilirəm, anam yoxdur sizsiz. Sahib çıxan balalarıma sahib çıxan. Çox sağ olun. Allah sizdən razı olsun. Xoş qədəm xanım. Qatılın ev yarışmasına. Var da zaten Elmir bəy ev yarışmasında var. Adaylar içində var. Birinci təhsilim var. Dur uşağı götür get. Get bizim əməkdaşlar gözləyirsin.
qadın əgər uşaqlarını atmırsa, o qadına kömək etmək lazımdır. Bir qadın əgər uşaqlarına sahib çıxırsa, bu başqa məsələdir ki, sən övladların sayını da şəraitinə uyğun, vəziyyətinə uyğun seçməlisən. Bu bir ailə planlamasıdır. Hər kəs bu planlamanı bilməlidir. Ona uyğun addım atmalıdır ki, istəkləri, öz ambisiyaları, eqoları onları gətirib bu duruma salsın. Olmamalıdır. Amma olub indi, neyniyək? Yardım etməliyik. Təbii ki, o başqa məsələdir. Şahin, mən Ləmanı göndərdim Səbinə xanımın yanına indi. Bəlkə elə bu ailədə Newton çıxacaq, Einstein çıxacaq. Bəlkə bu uşaqlardan biri çox dahi bir şəxsiyyət olacaqdır. Zaten təhsil ödənişdir. Newton çıxacaq bilmirəm, amma bir belə deyək, bu qızın tərəfini tutmaq istəyirəm ki, o yoxsulluqla, o kasıblıqla uşaqlar əkizdir, ona görə balacadır. Amma yetərincə baxımlı, təmiz uşaq. Bəli, bəli, o təbii bəli. Ki. O çünki təbii bura ki. Hər cür insan gəlir. Ona heç kim deyir, ona heç kim heç nə demir. Sadəcə olaraq qaçmır, burada problem bilirsiniz nədədir, xanım? Burada görürsünüz ki, gəlmədi ki, desin ki, mən ev istəyirəm. Gəlmədi desin ki, məni hansısa bir işə düzəldin nəsə. Gəldi, dedi ki, mənim balalarım acından ölür. Bu ana üçün, bu ümumiyyətlə valideyn üçün. Bilirsiniz, nə böyük dərddir? Yəni, insan özü acından ölə bilər, amma balasını görəndə acından ölür. Bu, bilirsiniz, nə boyda bir dağdır. Ona görə mən deyirəm ki, yəni xahiş eləyirəm, görürsünüz ki, maddi vəziyyət o deyil. O uşaqları o yoxsuzluğa mərhum etimdə, yəni ki, o uşaq acından ölür, anadır, istər istəməz. O gedib sabah əlini də açıb dilənəcək ki, tək evladını yedizdirsin. Əslində, bax, ona görə deyirəm. Xanım çox düzgün dedi ki, Gülxanımın uşaqlarının üzr istəyirəm, yadınızdadır onun durumundan, çirkindən, bitindən birəsindən hamı qorxub qaçırdı ki, o təbii. Daraşmışdı buralara. Yəni, təzdən ama... Gürxanımın sözü. Gürxanım mən ümumiyyətlə, əvvəldən elə Gürxanımı görəndən mən onu top tüfəngə tutmuşdum balalarına görə. Çünki o balalarına sahib çıxmırdı. Lazımı ama qədər analıq etmirdi. Amma gördünüz bu uşaqlar necə təmiz, necə səliqəli, necə baxımlı. O başqa şeydir. Elmir bəy, o başqa şeydir. Heç ananın özündən gözəl geyinmişlər. Bax, ana belə olur. Amma bəziləri öz geyimlərini, bəziləri deyəndə Gülxanına gedir, Gülxan deşidib, yəni hücum çəkəcəkdi, bura qorxuram. Yox, mən ki, efirə buraxmıram ki. Yəni, onun öz geyimi ilə o uşağının bitinin birəsinə baxanda və burada bu gələn qadın yazığı belə pis çıxmasın. Özün nə qədər sadə və belə də... Təbii ki, o başqa bir şeydir, Elmir bəy. Səliqəli, gül qoxuyurdu, gül. Amma... Bir qarını doyuzdurmaq, qurban sizə, biz nəyə danışıq? Salam, axşamınız xeyir olsun. Dünənlərim Gülxanım aşağıda məni hücum çəkib öldürürdü, xəbəriniz oldu da, yəqin ki, Xoşkinam xanım. Nə? Mən bura gəlmişim. Bəli, aşağıda posta məni öldürürdü. Ay, Ruhiyyə, səni öldürmək olar, bala, sən o beş başda ecdahadan güclüsən. Başqa yer rast gəlir. Nəysə, şeydir. Aydın. Gülxanımın buradan söhbəti açılmasın. Nə onun səsi adı gəlinə mənim başım ağrıyır. Qərar qətidir. Açılmaz. Bitti. Yaxşı. Oldu. Oldu. Əmir sizinkidir, böyük hökümdar. Açılmaz. Elmir deyəsə möhtəşəm yüzyılın bütün seriyalarına baxıb. Yox, yox, seyirdəydi. Seyirli xalata. Valla, mənim üçün o qədər acınacaqlıdır. Bir qadın bu şəkildə acizdir. Çox acizdir o qadın. Və həqiqətən ailə çox önəmli bir şeydir. Ailələrdə gərək bütövlük olsun, birlik olsun. Bir-birinizə sahib çıxın, vallahi, billahi, bu dünyadan heç kəs heç nəyə aparmayıbdır. Bəli, insan kasıb da ola bilər, zəngin də ola bilər. Amma mənə görə kasıb insan nə sahib olduğu milyonlar, nə də nə bilim, o mallar, mülklər deyil. Mənə görə zənginlik insanın qəlbində olan insanlıq və mərhəmət hissidir. Əgər bir bacı bugünkü gündə su içirsə, heç nə yox, bu boyda çörəyi varsa, o bu boyda çörəkdən bir tikə öz bacısının ac qalan uşaqlarına vermirsə, mənim üçün dünyanın sonu deməkdir. Və istəyir o qadın, o bacı mənim üçün brilliant da olsa, ən dəyərli bir
eşya da olsa o benim için hiç kimdir? Bu senin bacındır. Bu senin özününküdür. Qanınız bir, canınız bir, eyni ananın, eyni atanın evladısınız. Necə yəni sənin bacın vağzalda yatır? Necə yəni sənin bacının balası burada acdır? İki özdə 8 aylı uşaq. Onun o yeməyini də öyrənin. Nədirsə, indi buradan sifariş verək, sürücü alıb gətirsin. Allah razı olsun sizdən. İnkişafdan da bir balaca geriliyirlər. 8 aylık uşaqları oxşamır. Bəli, bəli. Çünki əlbəttə uşaq alacaqdır. Uşaqlara görə təbii ki, indi valideynlərin bir orada günahı varsa, onu övladlar çəkməməlidir. Mən də əlimizə gələn dəstəyi hamımız göstərməliyik. 2 aylıqda onun yeməklərini biz qarşılayaq. Çox sağ olun, var olun. 2 ayına da biz dəstək verəcəyik. Var olun. Dəstək verək, bəli. Bacısına sahib çıxmış, çünki körpələrə xatir nəsə eləyə bilərlər də. Yəni təbii ki, sən bacı kimi. Xan, bir dəfəlik ailəyə ünvanlı sosial yardım cəlb edək bu istiqamətdə. Hüquqi dəstək onu da eləyək. Bəli. Onu da eləyək. O da çox yaxşı fikirdir. Yəni, həqiqətən, bura gəlib demir, mənim saçımı düzəlt, mənə paltar al, deyir uşağıma bir tikə yemək qoy. Yəni, bu bilirsiniz nə deməkdir? Hara gedir o? Uşaqlarda gedir axı. Uşaqları da aparsınlar, geyindirsinlər, böyle kişi. Xəstədir, həyat yoldaşı da xəstədir. Qoca xəstə olmaz, təsdiq olundu. Burada deyilmişdi o məsələ. Ay qurban olum sizə, nə fərqi var, təsdiq olundu, olunmadı, dəstək olunmalıdır. Ailəyə, o evə bu ailə sahib çıxsın. Başa düşdürmək, yəni ondan paralel müalicəsini də aparmaq məsələsi var da, deyirəm. Yəni, gələcəyini xilas etmək baxımından deyirəm, bir atı olaraq. İnanın ki, o qədər çətin vəziyyətdə də uşaqlar, mən dəhşət içərisindəyəm. Yəni, bəli, bəli. Ata da yanındadır, bəli. Alsınlar hamısını, yeməklərin, hər şeyini. Bugün ona bayram hədiyəsi olsun. Deyir, paltar istəmirəm, nə varsa uşaqlarım üçün eləyəm. Demişəm, çıxsın, gedin, paltar burada yaxından. Gör, həqiqətən nə qədər deyir, yox, mənə lazım deyil. Onun mənim yemək pulu verin, uşaq ac qalmaz. Bəli, Aygülü bağlayın Efri. Geçsinlər, yedirdi beləsinlər ona, aparır Səbinə, aparsın. Geyindir onu, bax belə apar. Can. Üç şahına da alın, paltar üç şaha da alın, gedəndə rayona da göndərsinlər, onu da göndərsin. Gör, əyinlərində kurtka yox, heç nə yox. Bu soyuqda, bu soyuqda, ay Allah. Ay Allah, bu soyuqda uşaqları necə giyin, ay Allah. Dəhşətmişsiz. Uşaqların əynində heç nə yox. Sən necə bacısız, necə, nə bilim, indi bacını da qınamaq olmaz. Bəlkə onun da elə imkanı bunun kimidir. Yəni... Amma nə vəziyyətdədirlər də, yəni, uşaqların əynində bu soyuqda, o boyda yolu, avtobusda, yolda, vağzalda bu cür mü yatır bu uşaqlar? Nə inirsiniz siz? Qısa bir araya, qısa bir araya. Oturub baxıram ki, siz bu dəqiqələr necə çıxdınız? Hə. Allah sponsorlarımızın canını sağ eləsin. Allah onlardan razı olsun. Neçə-neçə xəstələrimizə şəfa verirlər. Neçə-neçə insanlarımıza yardım edirlər. Rəbbim yardım edən, əl tutan hər kəsin ruzisini bol eləsin. Allah onların yolunu hər zaman açıq eləsin. Elə sizin də. Mən sizə təşəkkür edirəm, Günay xanım. Siz hər zaman...
Özel reklamsız, filansız, hele bir dəfə gəlib mənə deməyib ki, bu boyda iş görmüşəm. Kimi zəng eləyirəm ki, bunu əməliyyat eləmək lazımdır. Cibinin pulu ilə. Gedib xəstəxananın pulunu cibindən keçirib o insanın əməliyyatını eləyir. Bugünlərdə bizim Aynurumuzun övladı olacaqdı. Balası üçün burada mücadilə verən Aynurumuzun. O uşaq bizim üçün o qədər önəmlidir ki, çünki o körpə bizim üçün, qardaşı üçün mən ona ilac deyirəm, dərman deyirəm. Mən deyirəm ki, o qardaşının dərmanı olacaqdır, donor olacaqdır. Bütün hamımız gözümüzü tikmişik o körpəyə. Aynurumuzun doğumunu da siz həyata keçirdiniz. Mən sizə təşəkkür edirəm. Günah siz mənə yaxşılıq eləməyə şans yaradırsınız. Sevə-sevə eləyirəm. Bundan sonra da nə zaman olsa, valla reklam oldu, olmadı. Mən, bilirsiniz ki, mən sizin xətirinizi çox istəyirəm. Biz həm qonşuyuq, həm dostuq. Həm qonşuyuq. Səhərləri necə gözəl qəhvaltılar, səhər yeməkləri yiyərdik. Bir də səhər yeməyi onsuz yemirdim. İndi, yəni, o da qaçıb. Yayda səhvləri dəyişərik inşallah. Yayda dəyişək. Gözəl insan, gözəl xanım, gözəl ana, mərhəmətli həkim, əsl həkim, vicdanlı və savadlı. Vicdanlı həkim, savadlı həkim, peşəkar həkim. Anamın, bacımın doktoru, anamın ağır əməliyyatını həyata keçirən, bacımın ağır əməliyyatını həyata keçirən və ən nəhayət burdan göndərdiyim çarəsiz insanlara çarə tapan, onlara bacılıq, analıq, həkimlik edən insan, mən sizi alqışlayıram babələ, milyonların qarşısında. Sizi öpürəm, sizə təşəkkür edirəm, Aynur üçün ayrıca təşəkkür edirəm, Aynuru da buradan salamlayıram, öpüb bağrıma basıram. Allah arzularımızı yerinə yetirsin, Aynur. Allah o dərmanı tez bir zamanda bizim üçün gətirsin. Mən bayramım mübarək sənin də, sizin də. Təbriklədiniz, amma mən sizin analarınızı bax buradan təbrik edirəm ilk öncə. Əllərindən öpürəm ki, bu cür gözəl qızları dünyaya bəxş ediblər. Çox gözəl, mən də sizin təbrikə qatılıram. Allah var eləsin, hər ikinizin ananızın ömrü uzun olsun. Başımızın üzərindən heç zaman əskiyə olmaz. Təşəkkür edirəm. Allah sənin də buradan evdədir də xanım. Baxır bizə. Mütləq, bəli. Gəlb göndərirəm sənə. Gözəl xanım, Elmirin o qədər gözəl bir həyat yoldaşı var. Mükəmməl bir qadınsan. Ağıllı, Elmiri sevən, onun arxasında dayanan bir kişini kişi edən mənə görə. Düzdür, analar çox önəmli rol oynuyor. Gen çox önəmli, süt çox önəmli rol oynuyor. Amma kişinin arxasında güclü bir qadın olmalıdır. Onu dəlicəsinə sevən, fədakarlıq göstərən, savaşan bir qadın olmalıdır ki, o, biri sol tərəfimdə, biri sağ tərəfimdə. Ramil bəyin də həyat yoldaşı, Elmirin həyat yoldaşı. Sizi sevirəm. Hər birinizi, hər ikinizi öpüb bir bacı olaraq bağrıma basıram. Hər zaman öz həyat yoldaşlarınızı bu şəkildə sevin, onlara dəstək durun. Çünki qadın böyük qüvvədir, qadın gücdür, qadın ədalət simvoludur mənə görə, qadın mərhəmət simvoludur, qadın ana simvoludur, qadın gözəllik simvoludur. O gözəllik hər zaman sizin qəlbinizdə olsun. Üzdəki gözəllik müvəqqəti şeydir. Gözəllik əbədi deyil, əbədi gözəllik buradadır. Bunu unutmayın. İndi gedirlər, baxıram ay Şahin, aparırlar onları, geçsinlər, gözəl-gözəl giyindirin, sonra studiyaya gətirin, uşaqları yedirdin, ona qəşən qutqalar alsın Səbinə, xayiş edirəm, gözəl-gözəl qutqalar alın. Nəysə, keçək Rasim məsələsinə. Bağlayırsınız Aygülü. Bu dəhşətli bir məsələdir, bu Rasim məsələsi artıq mənim diqqətimi çox çəkir. Yəni, Türkiyədən Nərgiz ki zəng eləmiş daha. Şahin, istəsən bir də bağlayın Nərgizi. Samirə, Nərgizi bağlayın. Hüseyin Bey,
Telefonlara cevap vermir. Nərgizi yığ gətir mənə sani. Tanımadığı bir adamın telefonuna cevap veren, kamera kimi korunan bir sistemi ona həbali eləyən Hüseyin bəy indi zəngləri açmır. Bəli. Çünki hər dəfə fərqli ifadələr verdi. Türkçə nömrəsindən hazır istifadə edir. Çünki 3 dəfə Hüseyin bəy ifadə verir. Hüseyin bəy də hazırda Türkiyə nömrəsidir, onu əldə edəcəm. Yığın. Hə, əldə edəcəm mən. WhatsApp-da da ya, +90 nömrə. WhatsApp-ı bəli. Onsuz da. Sən bilirsən ki, Azərbaycan ya Türk fərq eləmir, WhatsApp nömrələri çalışmaq. Bəli, bəli. Amma yox. Hüseyin bəylə Nərgizin qohum olduğu deyilir. Hansı ki, Türkiyədən zəng gəlib artıq. Mən bilmirəm, indi dəqiqləşdirəyim. Orada bir məlumat ola bilər, o bilə bilər. Çünki mən həmişə... Mən bilmirəm, mən bu sözü mən deməmişəm. Bunu zəng eləyən deyibdir. Mən yalandan deyə bilmərəm, amma dəqiqləşdirəcəm indi. İnşallah ki, Nərgiz xanım məni bloka atmayıbdır. Amma o kişinin şəkili, dünən ora gələn, onun şəkili də verin. Aygül niyə firə bağlanmır ki, mən başa çıxmadım. Hə. Bax, bu kişi, onun əslində heç xəbəri olmayıbdır ki, onun şəkili çəkilir. Mən çünki Aygülə də, Vasifə də dedim ki, şəkili çəkin. Dur, burdan Bakıdan get ora, denən hamı yığışsın bura. Mən xəbər verəcəm. Rasim sağdır. Bəlkə o cümlədə bir şey deyə, Xoşqədəm xanım. Bakıdan ora get yox, Bakıdan ora Vasifi aparıblar. Bakıdan ora aparılıb. Yəni, bunun özü yox, aparılıb. Və aparan adamlar da boş yerə aparıb. Çünki xanım bəyək bir söz dedi. Dedi, çıxdıq, dərhal da yoxa çıxdı. O yaşlı kişi bir anlıq qaça bilməz. Əgər rayonu bir-birdən-birə tanımırsa, necə yoxa bilər? Yəqin ki, çıxıb hansısa bir nəqliyyat vasitəsinə oturub, gedibdir. O yaşda da deyirsiniz ki, nəqliyyat vasitəsini idarə eləmək çətindir onun üçün. Deməli, burada ikinci bir X adam var, onu təyinatı üzrə gətirib, evi göstərib, indi danışıb, çıxan kimdə maşına oturub, çıxıb gedibdir. Və bilərəkdən yaşlı adam seçilib. Bilərəkdən. Və bilərəkdən yaşlı adam ona görə... Çünki onu polisə apara bilməyəcəklər, müəyyən onlara güzəşdə olunacaq. Amma mən sizə bir şey deyim, Samir bəy, o deyilir, əqlində nəsə problem var. Mən inanmam onun əqlində problem olduğuna. Niyə? Onu ora göndərən adam heç vaxt ağıllı adam ora göndərməz. Ağıllı adam deyər ki, mən hara gedirəm? Təbii ki. Deməli, belə insanlar, Elmir bəy də dedi, dedi, bir dəfə də belə bir şey var. Bir dəfə də, bəli, deməli, məqsəd nədir? Bu kişini ora aparmaq, hətta bəlkə bilirlər ki, bu kişi haqqında polisə veriləcək, polisə çağırılacaq və s. və arxasıca da oğlum demək ki, mənim atamın ruhi falan deyə, yəni belə məsələlər var. Ola bilsin, oğlu düz deyir və görüntü üçün də verilişdə görünür artıq. Əgər bu nə isə bilirdisə, imişliyə getməyə nə ehtiyac var idi? Birbaşa gələrdi bura, Bakıdan Bakıya. Bəli, bəli, nənə oturub burada, bibi oturub burada. Bəli, bəli, deyərdi ki, mənim adım olmasın, yəni ağlı başında olan adam. Deməli, bu adam, yəni indi mən tanımıram bu kişini, yəni səhhətini haqqında ehtimallarımı ilkin fərziyələrimdir mənim. Ancaq gedişat onu göstərir. Çünki əzəl gündən demişəm mən, yəni, bax, anamız da buradadır, bacımız da buradadır ki, o uşaq kanalda düşməyib. O uşağın kanalla bağlı göstərilən o əşyalarının göstərilməsi sadəcə olaraq suyun məcradan çıxması üçün başqa xəttə aparılması deməkdir. Yəni, gördü, su da quruduldu və su qurulduldu. Bu söhbətlər çıxmamışdı. Bəli. Su qurudulandan sonra bu kişi peydə olur. Niyə bəli əvvəldən peydə olmurdu bu kişi? Çünki Türkiyə peydə oldu, ki, İran peydə oldu. Çünki bəlli oldu ki, artıq hamı bilir ki, uşağın, üzr istəyirəm, yeməkdir, yedirisə, artıq su məsələsi bağlandı. Və mən keçən səfər dedim, ümumiyyətcə heç bunu həmin rayon ərazisində, o dediyimiz fermalarda axtarandan sonra tapılmasa, o rayonun ərazisindən çıxılmalıdır, kənara çıxmalıdır. Və məqsəd də o Hüseyin kişi deyil, sev kamera falan, sadəcə olaraq kamera məni niyə şübhələndirir? Bəlkə də o uşaq kamera görüntüsünün qarşısında yox, başqa yerdən götürülüb. Oğurlana bilər, üzr istəyirəm, öldürülə bilər. Amma kamera nəyə görə onda elə lazımlıdır onlar üçün? Çünki kameraya kimlərsə düşmə ehtimalı var. Yəni, oradan keçəndə hamı düşə bilər də.
məqsəd odur və bir də bu kişinin dediyim ki, bu kişilərin sayı çox olacaq necə? Yəni bunu kimi insanların müraciəti artacaqdır. Mən ki görək vəziyyət nə yerdədir. Qalın atası evladı deyir ki, mənim atamın ağlında problem necə var. Necə buraxmısan bəs belə bir adamı çölə? Onu qoyduq bir kənara. Ən əsas məsələsi, yaxşı ata yoxa çıxıbsa, onun övladı görəsən hüquq mühafizə orqanlarına bildiriş veribmi? Həki yəni ruhu xəstə ata haqqında bilməlidir bu. Verib görəsən. Yox, verməyibsə demək ki, burada yəni bir planlaşdırılmış bir məsələ var. Hələ bilinmir o zəngilin onu həqiqətən oğludur yoxsa yox. Yox, başa düşdüm. Hələ həmin yani? Şəxsin onun oğlu olub-olmamağı dəqiqləşməlidir birinci. Oğlan deyib ki, atamdır da. Yox, deyir, çox şey yaşa bilər, anam, qurban sizə olaram. Bacı, tutaq ki, kimsə deyir ki, o da mənim daimdir, inandınız. O bir məntiq yoxdur, o heç indi araşdırılacaqdır. O deyilən şey ki, ağlı yerindədir, yerindədir. Çünki ağlı başında olan adam bu hərəkət eləməz. Biz tərəfdə bir xeyli irəlidə mağazım var. Deyir, gedib orada durmuş, uşaqlar görüblər, Vasifə deyiblər ki, bayaq burada durmuşdu. Ta kimin maşınına minib gedib bilməyiblər, axtarıblar, yoxdur. Yəni 5 dəqiqə içində kişi yoxa çıxıb. Bilməyiblər, deyir malı içəri pəyyə bağlayırdıq, çıxdıq ki, yoxdur kişi. Buyurun. Deməli, orada kimsə gözləyir. Deməli, bəli, 100%. Deməli, kimsə bunu... Deyir, Uçaskoviya zəng elədik, polisə zada verdik, deyir, dedik, belə bir adam. Şəxsiyyətini müəyyən eləmək çətin deyil bu şəxsin. Yo, artıq şəkilini gördülər, bəlkə də tanıyıb bilənlər varsa zəng eləyəcəkdir bizə, o heç. Amma intihası bunun buradan durub Qaragüvəndikli kəndinə gedib, ailəni yığmaq bir yerə ki, Rasim sağdır, onunla bağlı xəbər verəcəm, bu işin arxasında bir iş var, adam durduğu yerdə getməz oralara. Burada nə problem? Yəni, mən düz demişdim, dərhal polisə müraciət eləyin. Dərhal polis bunu araşdırsın. Ailə indi bilmirəm, polisə müraciət edib ya etməyib. Vasif, Aygül, efirə bağlanın. Onun yerini desin də, demir sağdır məlumat var. Hə. Desin ki, sağdırsa deməli yerini bilir də. Demə də axı. Siz dünən şəkil atmışsınız desin Aygülə. Hə. Deyib ki, yox, bu o Rasim deyil. Yox, bu deyil deyib Rasim, yox, bu deyil. Elə bir Rasimin yanından gəlmiş sanki, deyir ki, bu Rasim deyil, yox. Tanımır ki, Rasimi belə, bu şəkillərdən görməyib. Mən bir şəkil atmışdılar mənə ki, bu Rasimdir. Mən də onu attım Aygülə ki, Aygül, gör bunun Rasimi oxşarlığı varmı? Yaşlı adamla onu deməli, bu dəqiqə gördük. Anası o əminliklə demir, bu kişi durub deyir ki, deməli, Rasim elə çıxır deyir ki, həyatda da görüb də Rasimi. Ya həyatda, ya bəlkə bu şəkildən sağlı belə. Sağlı olduğunu da bilirsə, yerini də bilir də. Hə, sağ ol. Sağ dediyini deyirsə, Aygülən Vasifi bağlayın Efirə ki, görək kişi daha nələri danışıb. Amma dünən Türkiyədən mənə gələn zəng ki var, o zəngdə mənə konkret hansı gün mən ona kutqa aldım, verdim deyən şəxs mənim telefonumu alıb yazdılar. Anonimliyin qorunmasını istədi. Gəl, kimdir? Başa düşmədim. Telefonumu gətir, mənim telefonum var burada. Alo. Alo. Salam, əleyküm. Əleyküm, salam. Xoş gedəm xanımdır, buyurun. Salam, xoş gedəm xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Mən o televizorda göstərilən o Kərəm kişi var, o kişi, işləyə gedən bəy, onun oğluyam. Aha, çox gözəl. Harada yaşayırsınız siz? Biz sarayda yaşayırıq. Xəstə kişidir, durub buradan gedib imişdiyə. Nə xəstəsidir, bağışlayın. O, Məşdağada yatıb da, dispanseriyada yatıb. Yəni, tək imişdiyə getmir də o. Bir günləri gedir Ağdama, bir gün Cəllabada. Yəni, beyninə yeritdisə gedir də. Yox, yəni bu, həmən o psixoloji dispanserdə hansı diaqnozla yatıbdı? Valla, nə bilim, mən uşaq olmuşam da, uşaq vaxt. Mən uşaq olanda yatıb orada. Uşaq vaxtı olub. İndi neçə yaşınız var?
Benim 41 yaşım var. Ha, hansı sen o zaman neçə yaşın vardı atan o dispanserde yatanda? Uşaq idim da, mən nə bilim, o vaxtı böylərimiz deyib ki, yəni dispanserde yatırdı. Hə, bəs salam, bu 30-40 il əvvəldir, qardaş. Bu xəstə adam durub getsin Kürdəmirə, durub getsin Qubaya, saraya daha yaxında, o tərəfə yaxındır, Qusara, Xaçmaza, neymiş deyə gedib? Yox, imişdə gedib, yəndə var. Yanınızda sizə öyrədən var, sizə yol göstərən var, kimdir o yanınızda sizə bunu de, onu de deyir? Yox, əstəğfurullah, ona deməkdir, bizə deyən nədir, biz uşaq deyil ya, mən 41 yaşım var. Yanında kim var, yanında? Özüməm, ailəmdir, ona demək kim var? Ailəndir. Deməli, adın necə oldu? Mənim adım Faiqdir. Faiq, sənin atanın əgər psixoloji problemi varsa, o evdən necə çıxıb gedib? Psixoloji problemi olan adam evdən çıxıb gedərkən, siz artıq 1 saat, 2 saat sonra polisə məlumat verməlisiniz. Harasa müraciət etmisinizmi ki, mənim psixoloji problemi olan atam yoxa çıxıb? Yox, o elə getmir, demirəm, mən gedirəm xılan yerə. Deyir, bala, işim var, çıxdım çölə. Kel yığır, tulka yığır, dəmir yığır. O yaşda atanı bıraxırsan gedir, ay bala. Elə şey olar. Kişi indi hardadır? Evində oturub. Harada oturubdu? Evində. Sizdən bir qalmır. Verin telefonu, mən danışmaq istəyirəm Kərəm kişi ilə. Yox, mən bu saat qaynatamın evində oturmuşam, televizora baxıram. Bu saat şəkilə baxıram, onun şəkilinə. Hə, indi... İşdən gəldim, gördüm, oturub evdə. Hə, da mən indi danışmaq istəyirəm. Kərəm kişi ilə söhbət eləmək istəyirəm. Ay, qardaş, səhər sənin atan... Səhər saat 6-da, 7-də artıq Qara Güvəndikli kəndində olub, cəmaatı yuxudan durğuzub. Sənin xəbərin var. Bunun əgər elə bir problemi varsa, bu saat 6-da və öz də Qara Güvəndikliyə, buradan. Yox, görsünüz, siz məni yaxşı başa düşmədiniz. Görsünüz, mən fikrimi ifadə eləyə bilmədim. Yəni, bu adam xəstədir. Bu adam bir də görsən, getdi, Ağdama gedib. Bu adam gedir yardımlıya. Yəni bu adam... Pulu harada? Kişinin şəklini görənlər var. Kərəm kişinin şəklini görənlər var. Ağdamdan, başqa rayonlardan. Sizin evinizə gəlibsə Kərəm kişi, zəng eləyin 055-101-047-yə. Bu kişi sizlərin də mi evinə gəlibdir? Xayiş edirəm, şəkilə diqqətlə baxın və mənə zəng eləyin. Mən istəyirəm Kərəm kişi ilə danışam. Əlaqə qura bilərsiniz? O verilişə baxırdı Xoşqədəm xam, onu da dəqiqləşdirib. Əlaqə qura bilərik Kərəm kişi. Gedəndə, gedib evdə deyərəm ki, sizinlə əlaqə saxlasın. Yəni, İndi gedə bilər, yox, indi bu dəqiqə gedə bilərsiniz ora. Xanım, gör nə deyirəm sizə, yəni mən... Bu dəqiqə Kərəm kişinin nömrəsini ver mənə, mən danışmaq istəyirəm. Yox, mən başa düşürəm, yəni o uşaq olsa, deyərəm uşaqdır, tutub qulağından gətirədəm. Əzizim, əzizim, mən sizə deyirəm ki, götür, bura gətir. Deyirəm, Kərəm kişinin telefon nömrəsini verin mənə. Dünən demisən ki, mən atamla danışmıram. Nə oldu, indi danışan oldu. Kim atası ilə danışmır? Dünən siz danışmısınız, Vasifə demisiniz. Atamla danışmıram? Hə. Elə söz harada demişəm atamla, deyirəm, xəstə adamdır. Şahin kimdir? Yəni... Şahin kimdir? Şahin mənim birim oğlu. Hə, baş Şahin danışıbdır onlarla. O deyibdir, deyibdir ki, danışmıram. Özə deyib atamdır. Şahin atası deyilir, mənim atamdır. Nəysə, xayiş edirəm, bir dəqiqə sonra, alın bir dəqiqə. Verilişə demək, sənin atan mənə baxır. Verilişə baxırdı. Hə? Bəli. Atanız məni izləyir də. Valla, bu saat evdə, mən çünki... Evdə qoydum, çıxdım, gəldim. Yəni, atanız məni izləyirmi? Verilişə baxırmı? Rasim itəndən bu yana verilişə baxırdı bu adam. Baxırdı, bəyəxləri sizin verilişə baxırdı. Hə, yaxşı. Bəyəxləri reklamdan... Samirə, nömrəsini alın. Qısa bir ara veririk, qısa bir aradan sonra davam edirik, əziz tamaşaçılar. Kanalı dəyişməyin, Rasimlə bağlı şok məlumatlar. Türkiyədən zəng edən Nərgiz kimdir? Hüseynlə qohum olduğu deyilir. Bilmirəm nə dərəcədə doğrudur.
araştırırız. Qeyd edeyim ki, aksiyalarımız var. Bu aksiyalar sizin için iştirak edin. Nevroloqumuz Jale Hanım Qarayevanın yanında aksiyalarımız var. Nevroloji probleminiz varsa, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, uşaqlarda kəkələmə, böyüklərdə elə uşaqlarda unutqanlıq, yaddaş problemi varsa, nə edəcəksiniz? Jale Hanım Qarayevaya 053-363-1002-yə zəng edəcəksiniz. Sabah da işinin başındadır, həyat klinikasında. Aytən Sonsuq Mərkəzinin rəhbəri Aytən xanım 16 martda Göranboy Medlife klinikasında olacaq. 10 il, 20 il, 30 il uşağı olmayanlar zəng edin, doktorun qəbuluna yazılın. 050-455-82-82 əlaqə nömrəsidir. Laser Beauty klinikanın həkim kosmetoloqu Nigar xanım sabahda iş başındadır və həm 8 marta görə, həm bayramlara görə yanında aksiyalar var, endirimlər var. Gözəl görünmək istəyən hər bir qadın müraciət edə bilər. 051-444-0017 əlaqə nömrəsidir. Uroloq androloqumuz Bəxtiyar Hüseynova yanında aksiyalarımız var. Uroloji androloji əməliyyatlara 30% indirim var. Bundan əlavə 31 martda Bəxtiyar Hüseynov Göranboy Medlife klinikasında olacaq. 055-694-4050 əlaqə nömrəsidir. Aytən Əliyeva kök hüceyrə üzrə mütəxəssimizin yanında aksiyalarımız var. Dərini plastik əməliyyatsız 10-15 yaş kök hüceyrə ilə gəncləşdirmək istəyənlər oynaq ağrılarında diz, bud, çanaq ağrılarına kök hüceyrə ilə yox demək istəyənlər çox böyük aksiyalar var Aytən xanımın yanında. Sən axtaramın adından zəng edin. 050-677-0026 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənov sabahda Bakıda zob xəstəliyindən əziyyət çəkənləri pulsuz qəbul edəcəkdir. Ona görə zob xəstəliyindən əziyyət çəkənlər müraciət etsinlər. 050-603-8182. Bu yalnız bugün və sabah üçündür. Bakıda pulsuz qəbul. Amma belə Xəqani Həsənov 13 mart Qaxda olacaq, 14 mart Mingəçevir, 27 mart Gəncə, 28 mart Bərdə. 050-603-8182 əlaqə nömrəsidir. Rayonlardan məni izləyənlər var. Samirə, mən xahiş edirəm Slipinin qutusunu gətirin mənə. Mən Slipi ilə çox gözəl bir aksiyaya start vermişik. Amma bu Bakıya aid deyil. Yalnız regiona, rayonlara aiddir. Məsələn, Gəncə, Tovuz, Samux, Mingəçevir, Bərdə, nə bilim, Qusar, Quba, Xaçmaz. Yəni rayonlarda körpələri olan analar. Slipi uşaq bezlərini alırsınız, istifadə edirsiniz, şəkilini də çəkib mənə göndərirsiniz. Martın sonunda sizə çox böyük bir hədiyəmiz olacaq Slipi ilə birlikdə. İndi mənə çoxu çəkib göndərirsiniz, amma sizə bildirmək istəyirəm ki, çıxart gətir mənə. Yalnız bu cür mən bunu göstərirəm, çünki indi mənim kopyalarım olan kimi çox təəssüf edirəm ki, yazıq Slipinin də adından istifadə edənlər var. Baxın, görürsünüz, burada bu şəkildədir. Göstərin ki, görsünlər, əziz tamaşaçılar, əziz analar, bu cür olan Slipiləri sizin bəziləriniz alıb göndərmişsiniz, o məhsulların Slipiyə aidiyyatı yoxdur, bəri başdan deyirəm. Çəkirsiniz, göndərirsiniz mənə və martın sonunda çox böyük bir hədiyəmiz olacaqdır. Qaşaltı Otel Naftalanda Novruz bayramını keçirmək istəyənlər martın 18-dən 25-inə qədər gedirsiniz Qaşaltı Otelə, sən axtarramın adından özünə mütləq zəng eləyin ki, sizə xüsusi endirimlər olsun. Çinar Oteldə qalacaqsınız. Bayram üçün gözəl musiqi, hər şey, hər şey. 5 ulduzlu oteldir, bilirsiniz. Çinar Oteldə qalacaqsınız, həm də ki, o müalicə komplekslərindən, daha doğrusu müalicə paketindən istifadə edəcəksiniz. Uşaqlarınızla birlikdə gedirsiniz, indidən qeydiyyatdan keçin. Sən axtarramın adından da zəng edin ki, sizə xüsusi endirimlər olsun. Mənim üçün bu aksiyanı edib Qaşaltı Otel Naftalandan çox dərin təşəkkürümü bildirirəm.
050-295-86-00 bir daha deyirəm. 050-295-86-00 əlaqə nömrəsidir. Bu cümə günündə sizi sevindirin. Bu gözəl bayramlarda sevinəsiniz deyə bu aksiyaları sizlər üçün keçiririk. Halal halal xoşunuz olsun. Bu aksiyaları edən doktorlarımıza, sponsorlarımıza da dərin təşəkkürümü bildirirəm və Aygül xəttədir. Şahin Aygül xəttədir. Aygül, Samirə, nə oldu? Oğlan deyir, mən atamla əlaqə qururam indi. Aygül xanım, xoş gördük sizi. Dünən saat neçədə Kərəm kişi qapını döydü? Gəldi sizə yəni. Mən hələ yuxudan durmamışdım. Saat neçə olardı? 9-da dolardı, 8-9. Vasif elə bir rayona gedirdi, polis çağırmışdı. Aha. Qapının ağzında maşın durub, o zəng elədi evə, mən çıldan evə elədi ki, papamanı, dedim, baxdadadı, telefonu içərdədi. Dedi, qapının ağzında bir adam var, papama dönən çıxıncılar, kimsə gəlir. Aha. O da çağırdım, gəldi, çıxdı. Vasif özü gətirdi içəri. Aha, nə dedi? Necə təqdim elədi özünü? Dedi, mən Rasimə görə gəlmişəm. Aha. O televizorda baxıram, dayana bilmirəm. Sizi görürəm, Rasimin anası görmüşəm, dayana bilmirəm orada. Aha, dayana bilmirəm, sonra? Sizə görə gəlirəm, gəlmişəm. Biz də işinə demədik, dedi, xoş gəlmişsən. Gətirdik saldığı və çayzat qoydum içdi. Hə. Tabi de demedi ki, nesel deyirdim Rasim'e göre. Oturdu, vererek de, oturdu, dedi, size televizorda bakıram, Rasim'e göre size yazdığım geldi, dözə bilmemişim, gelmişim. Biraz oturdu, danıştı, yatağı kaynatam, önce doktora danıştı, ben çıxdım söyle. Saat 1-2'de dolardı, bir de gördüm ki, yoktu. Dedim, o, kaynatma dedim ki, yoluna gedir o. Yola baktım çölde. Dedim, o, dedi, nətər indi qapıya çıxıb bu, çölə çıxıb bu, deçərdə oturmuşdu. Dedim, o, gedir. Ta çağırıb etsin demək, çıxdı, getdi. Bir 3-4 olardı, 5-5 da çatardı. Bir de gördüm ki, bizim yoluna üzü orası kanala düşen yer var. O tərəfdə, kəndə tərəf, ölçə tərəf. O yoluna gedir. Rabilə dedim ki, qaynıma da Lakin qardaşına, min yersi ve onun dağını tıxşet görür, o hemen kişidir bize gelir, o hara gelir üzü belə, gör kimin evine gelir kirəcək. Rabilə gelirdi ve dedim, yavaş yavaş gelir, elə bil ki, Rabilə gelir ona görüşür. Aha. Mən ona dedim, gözüne görüşmə, gelir hara gelir kirəcək, kimin evine. Deyir, orada Əysənin tüşanı var, Əysənin da tüşanı var, deyir, tüşanı Əysəndir. O tüşdən Rabilə görüb, dönüb qaydıb. Elə bir də, qardaşım da malı boz gəlir, saat 3-4 oladı, Kənan gördüm gəlir, Kənan saldım ki, Kənan, bəri gəl, Kənan gəldi, o kişi döndü, gəldi, Kənan dedi ki, salam, burada salam verir, dedi, baba, nə gəlirsən bu vaxtı, bura gəlib getmişsin, siz dedi, hə, indi bura gəlib gəlmişəm, tanıyıram bunları, dedi, bə, indi yenə nə qaçmışsın, sən tanımırıq eləmir, gedirsən ayına, gəlirsən bir də, dedi, mən uşağa görə getmişəm, Rasimin balaca qardaşına görə, tükana getdim ki, aynı onu alam. Hı-hı. O tükandan da bir, belə baxdım ki, hamısı köhnə küləsiydi və tükədə köhnə olub almayıb. Qayıtdı ağzı yeri, hələ içəri də girənlərə Asimin əli 10 manat pul verdi, çıxartdı. Aha. Heç nə almayıb deyil. Kənan, hələ bir kənar qapının ağzını danışdıranda dedi ki, mən Rasimdən söz deyəcəm. Bir xəbər bilirəm, Rasimə görə gəlmişəm, bir xəbər deyədim. Biz amma deməmişdik gün ortayasını, dedim, baxıb gəlib də, yazılı gəlib, mənə yardım, məhsə görə gəlib. Dedi, özü dedi, ağır seyidəm. Aha. Dedi, Rasimə görə sir açmaq istəyirəm, ipucu dilləm, Rasimə görə gəlmişəm. Kənan dedi, laf yaxşı, açdanış, dedi, yox. Gəlim, oturum, deyəz, hava qaralsın, toranlaşsın, əmsi, dayısı yığılsın, topa bir yerə yığacaq, sizi açıb deyəcəm. Aha. Bu qardaşıma elə dedi. Qardaşım da sizə demək. Dedik qocasın da qoca kişi. Gəldi içəri, oturdu, ayırdan vasit getdi, töyüq aldı gətdi. Dedi, mən pişir, onu şişəyə görə pişirdim. Verdik, çörək də yedi. Aha. Sonra qardaşım gəldi ki, aç dedi, hamı yığılıb bura. Aha. Dedi, sən kimsən ki, sənə demirəm. Sən kimsən mənim, məndən söz alırsınız, mənə dedi.
siz mənə danışdın, mənə söz aldın. Dedim söz almırıq, baba, sən bizə dedin ki, Rasim nə var da, nəsə deyəcəm sizə, xəbər verəcəm. Nəsə deyəsiniz, bizə dedin, axı, mənə törməyəm başlayır. Aha. Ha, dedi, yox, heç nə bilmirəm, sizəm yığılım bir yerə, mən də axtarmaq istəyirəm Rasimi. Görüm sizin pişmanınız kimdir, nədir? Dedik, bizim pişmanımız olsa, yapışarım belə pişmanına ki, səndədir bizim uşaq. Bizim heç pişmanımız yoxdur da, nə bilsənsə bizə dedi, elə bir çəkinirsən. Başına dedi ki, yox, mən Bakıdan gəlmişəm. Vasit ona dedi ki, Bakıda kimi tanıyırsan, hansı tərəfdə olursan... Sonradan, yəni Rasimlə bağlı xəbər deyəcəm, kimləri istədi ki, çağırasınız? Vasitə dedi, əmilərin gəlsin. Aha. Çağır gəlsin. Mənə dedi, sən də ata çağır gəlsin. Yığılın bir yerə, biz dedik, yardım qorxar məhsəb yer, bizə görə demirdi, hamısını yurtuq bizdə. Bu sonra demədi. Başladım, dedim ki, onda demişsinizsə, mən sizi verim onda polisə. Hə. Burada qalası dövürsən ki, polisə verim, polis şey eləsin. Daha qardaşım gəldi, mən dedim, gəl bilmirəm qardaşımı, verəm gəlmir, deyəm, kimsə mənimə gəlir, rahatsızmə gəlir, mən deyə bilmirəm, gəsəndi. Kanan gəldi, oturdu, bundan başladı, o dedi, Kanan dedi, dedi, sizsiz qalmıram, burada çıxıb dedim, Kanan dedi, verəcəm səni polisə. Vasif qoymadı. Dedi, verimə, tanıyıram onu. Oğlu da məzən geliyib. Oradan bir dostu var, Vasif orada işləyəndə paltufladı. Orada o həmən oğlan zəng etdi, tanıyıram onu mən, Vasif. Zəng elədir aramsı Vasifə. Biz onlara görə vermədik. Sonra mən dedim ki, yox, Vasif verəcəm. Tanısa da, bəlkə onlar vəlim də uşaq orada, nəsəzə güllərlər göndərərlər bunu. Kanan dedi, ver, Vasif dedim, biz vermədik. Kişi durdu, paltarı geyindi, düşdü yola. Bir, həmən momentdə bir yağış, yağırdı burada. Şey getdi. Ben Vasif'in əmsinə zəng elədim ki, o yana bəri gəlirdi, pişan dedilər oradadır kolun əmsi. Dedim əmi, oradan bir belə başında papaqlı bir kişi gedir, qoca kişiydi, qabağa atılıb, dedi durmuşdu ki, el günü pişanın qabağında. Mən də polisə zəngim, polis dedi, çatıram, siz maşından zətən onu danışdırın, gəlib çatıram. Bunlar elə mindi maşını buradan, o tərəfdən, bəhrim təfə tərəfdən qabaq, o yanında bəri maşınlara zəng elək gəldi, tapmadılar kişini. Yəni, yoxa çıxdı. Nə hansı maşından gəlib, nə ilə gəlib, heç bir bilginiz olmadı. Yox, bilmədik, yox. Yaxşı, bu kişidə hər hansı bir psixoloji problem var idi. Psixoloji problemi olan gedib uşağa nə sağlığı? Yox, biz nə yaxşı danışdı. Mən onu belə dedim, axı, dedilər ki, birdən başı çatmıyor, yox. Yəni, siz mi, ay Aygül, hər halda hiss eləyərsən də onun... O başı deyə çatmırdı, bir gəlin gedir belə. Allah deyir, sizə də səbir versin, Vasif qardaş, sizə də versin, deyir. Mənim axtan deyir, hara gəldi, ora gedir, rəis deyir, durur, gedir, nə bilim. İndi mən buradan müraciət elədim də ki, bax, bu şəkildəki kişi nə vaxtsa... Ağdamdan, regionlardan, rayonlardan, nə bilim, mən izləyənlər var. Nə vaxtsa həqiqətən sizin qapınıza gəlib, gəlibsə o şahidi olanlar qoy mənə zəng eləsinlər. 050-501-0147. Yəni zəng eləsinlər mənə, görək bunun oğlu doğru mu deyir? Bu adam birdən-birə niyə qara güvəndikliyə getdi? Niyə birdən-birə dedi ki, mən əmi yığılsın, o gəlsin, bu gəlsin, Rasimlə bağlı xəbər verəcəyəm? Tamam, bir yerə... Fahid adında, o oğlan da Vasifə zəng elədi, dedi oğluyam, amma Şahin adında oğlan eləmişdi Vasifə, o tanıyır Vasifə. O dedi ki, o atasınla danışmır, onlar ayrı qalır. Atasına da mən girdim içəyə, dedim, sənin oğlun var, dedi, yox, mənim oğlum yoxdur, mən Şahini tanıyıram, ancaq mənim oğlum yoxdur. Kişi nə bilir ki, Vasifin əmiləri var və deyir, onlar gəlsin. Nə bilir, onların nə qohum-əqrabası var, əgər xəbərsiz adamsa. İkincisi də ki, bəli, ikincisi də ki, mənim üçün maraqlıdır ki, Vasif niyə görə deyibdir ki, mən onun oğlu ilə işləmişəm bir yerdə? Bacısı oğla, əgər elə şey olsaydı, elə oğlu bayaq qoşulmuşda, o da deyərdi də. Bildim, bəs bayaq oğla niyə demədi? O vaxtı burada icra hakimiyyətində işlədiyi oradan çıxıb. Deyib ki, hə, zəng vuranda yaqın nömrəsi olub, bilmirəm, mən dəyək Vasifdə yaqın çıxıb, deyib, hə, Şahinə, mənim daim də deyib, bilmirəm, nəyim də deyib. Bəs oğlu bayaq səhv vurmuşdu, niyə demədi ki? Bir oğul da danışıb, faiq adında, görəm, oğla bayaq deyib ki, mən danışmamışım. Burada nəsə müəmma var, burada nəsə müəmma var. O kişinin xəstə olub-olmamağı, yəni mümkün onu sübut eləmək, yəni onun əhəmiyyəti yoxdur. Gecə tezi bəlli olacaq da, yəni orada qeydiyyatda da yoxsa yox. Laf tutaq ki, var, laf tutaq ki, yoxdur. Sual çıxır ki,
Bu boyda yolu gedəsən və deyəsən ki, Rasim sağdır. Və bir də şəkil göstərən kimi deyir ki, bu o deyil. Deməli, tanıyırsan da Rasimi. Yaxşı, Rasimi şəkildən tanıyırsan. Mənim gözümdə bir dənə bu şəkil durur. Başqa şəkillər qalmır da, yəni yadımda qalan budur. Necə oldu ki, sən getdin, dedin ki, sağdır. Sağdırsa, məlumat verəcəm. Deməli, yerini bilirsən. Bilmirsənsə, bilmirsənsə. Deməli, sən oraya gətirən var. Birisi geçək bir söz dedi ki, niyə görə Aygül xanım demir o Rafiqlə danışdıqlarını, daha doğrusu deyir. Amma Rafiq hiç demədi ki, Faiqi danışmışam. Faiq dedi ki, indi mən danışmamışam onlarla. Aygül də dedi ki, danışıb. Şahin danışıb. Sən Aygül, Faiqlə danışmışsınız, yoxsa Şahinlə? Faiqlə də danışmışıq, Faiqlə də oğlumla. Amma oğlu deyir ki, hiç mən danışmamışam, mən bilməmişim. Vasiflə, Şahin Vasifin nömrəsini verib danışıb, deyir ki, atan gedib ora çıxıb. Aha. O da zəng gəldi Vasifə ki, onu yola salın gəlsin. Yaxşı, siz polisə müraciət elədiniz mi bu şəxsinə bağlı? O zədəndən sonra elədi, gec oldu, tapa bilmədik. Mən elədim, onu da vasif yani, yox, yani onu tanıyacaq. Amma bununla bağlı polis hər hansı bir işə başladı mı mənim üçün maraqlı? Nömrə gəlmişdi, nömrəsini verdik, oğlumun nömrəsini verdik, bu Şahin adında onun da nömrəsi, kişinin özünün də nömrəsi var, telefonu vardı amma sözlüydü, onun da nömrəsini verdik. Aydındır. Ölkədə bunlar ortaq tanışları da var, demək adresi tapmaq o qədər çətin olmayıb, orada kimsə ortaq tanış var. Ki, nə oldu elə buldu? Mən düşünürəm ki, o şahidlərin içindədir. Nə oldu elə buradan bura tapıldı ki, bu bundan işləyib, onu elə tapmaq? Və düşünürəm ki, o şahidlərin içindədir. Saatlarla otursan, heç tanış tapa bilmirsən. Burada bir məsələ də nəzər alaq. Faiq zəng vurmuşdu. Bəs Faiq niyə demədi ortaq tanış olduqlarını? Nə tez nömrə tapılıb, illərlə Xoşqədəm xan bir adam axtar tapa bilmir. Bu nə yaxşı nömrə tapılıb, bunlar bir yerdə işləyirmişlər, o bunu tanıyır, bu bunu tanıyır. Yox, çox məlumatlı. Kişiyə deyiblər ki, telefonum var, kişi telefonu zədə göstərmirmiş. Deyib ki, hə, cibindən çıxardıb, deyiblər, ver, kimin nömrəsini verə bilirsən? O da Şahinin nömrəsini verib. Deyib bacım oğuldu. Mənim oğlum yoxdur, deyib birinci. Kişi deyəsən, problemlidir, səhvən açıb. Digər maraqlı məqam odur ki, baxın, bu son vaxtlar bu ailəyə qarşı hədə qorxular var. Hədə qorxular var ailəyə qarşı. Və mən istəyirəm ki, onun mənbəyi haqqında siz danışasınız ki, bu hədə qorxular niyə var? Niyə həmin şəxslərdən məhz sizə qarşı var? Ay, Samirə, buradan çıx, zənglər dayanmır. Aha, salam məleykim. Kərəm kişi. Xoş gələn var, danışan Seyid Kərəm Qarabağlıdır. Seyid Kərəm Qarabağlı, xoş gördük. Qarabağlı. Qarabağlı, xoş günün olsun. O ekspresiyada denən Allah onları ağır versin, qalanda qaçasını ayır versin. Nə versin? Niyə? Qarabağlı, səslə adam, buradan ona gedər səslə adam. Yox, getməz. Mən də deyirəm, yox. Getməz. Məni axtarmaq istəyirsənsə, mən yerini də deyirəm. Yox, yerini bildi, bildi. Ay, əziz insan, ay, axsaqqal, bir sual verim. Yox, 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 bir saniyə mən sizə sual verim. Bir canlı yayımdayıq, bütün saatı sərf edə bilmərəm sizə. Siz necə oldu ki, Qara Güvəndikli kəndinə getdiniz? Mən o kanalın yanında anası ağlayanda şəkil gördüm, mən ürəyim ağrıdı. Çöktün. Bəli. Ürəyim ağrıdı, gözlədim. Onu görəndən ana üzü görməmişəm mən. Aha. Özüm ağdanlıyam. Aha. Onu görəndən mənim ürəyim ağrıdı. Getdim. Xəstə adam burada bura gedə bilər. Yox, gedə bilməz. Yox, gedə bilməz. Yox. İndi, mənim var. Yəni siz deyirsiniz ki, xəstə deyiləm, də mən? Mən xəstə deyiləm. Əgər o suda boğulubsa, atılıbsa, üç gündən sonra öz partiyi qaracaq, bura çıxırsın sən. O harada düşündən sinən qatırdım. Bilsən, bizə dedim, yox, mən bilmirəm. Mən də sizin kimi gəlmişəm, mən də axtarıram, oradan burada görmüşüm. Yox, hey, demirsən ki, axşama mən söz deyəcəm. Əmilərini yığ, qohumlarını yığ, onun hansı sözü idi? Yox, dedim ki, axın yığmışım, görmüşsün, düşündən sinəyiniz var, bir qadını. Onlar dedi, yoxdur. Mütəxəssis gəlir. Çöktün. Əgər mən gülmək... Valla gülürəm də, ay qardaş, durub buradan, getmirsən Bakıdan, tanımadığın adamlar... Bəri bax, əgər bəri bax, açmaqlar mısın? Get bəri bax.
Ne kimler? Ben kişi. Buradaki konaklarımız, buradaki konaklar demir siz hastasınız. Oğlunuz dedi hastasınız. Oğlum değil o. Ben kaynım oğludum. Aa, kaynın oğludu. Ha. Kaynım oğlu. Ben oğlumu hastasıyım. Ben hasta değilim. Faik kaynın oğludu. Faik kaynın oğludu. Faik kaynın oğludu. Ben Şahin kaynım oğludum. Faik, Faik. Faik benim oğlumdur. Hə, de, o deyir ki siz xəstəsiz. Buradakılar demir. Xəstə deyiləm ben. Xəstə buradan ora gedir. Yox, getmir. Ben benim şəkilimi çəkib. O elə bütün ben şəkilini işləyəndirəm. Ben heç bir balada bunu da bilirsin. Onu dayısından sorur. Dayısı dedi ki, sen kim göndərin? Ben heç bir göndərməm. Ben hemen kəstdən üstə yağış bura bura. Düz, ben bak, Füzuli yoluna kadar TV gitmişler. 3 kilometre. Ahırda nerede ben var? Orada mescette dersleyen nerede? Nerede eriyle geldi nerede? Diye burada ne işi? Diye yüreğim var diye geldim direkt ben. Diye çok sağ ol diyor. Ben getirdi bağlı oldu. Müellimenin adı neydi? Müellimenin adı neydi? Ne oldu? Niye söndü? O kadar zenkler gelir ki Samir'e başka bir telefondan yığıver de bunu. Zenk çok gelir bura. Soruşuram indi, soruşuram. Yıl, bu nömrədən yığma. Yolda kimse onu görüb, o gətirir. Valla, kişi deyir, mən xəstə deyiləm. Xoşqadam xanım, biz də bayaqdan onu deyirik ki, əgər bu insanın ağlı başında deyilsə, necə gedib çıxır imişlinin qara güvəndik kəndinə? Bəli. Necə gəlib çıxa bilir? Gördünüz, özü deyir ki, mən xəstə deyiləm, həqiqətən de hiç xəstəyə doxşamadı. Hiç xəstə kimi de danışmadı, hələ əksinə bizi xəstə çıxartdı. Hə, valla. Əslində, o danışığından bəlli olur cümlələrindən, sərt formada deməyindən, mən belə başa düşdüm, var. Amma elə oğlu da elə danışırdı. Sadəcə olaraq mənə maraqlıdır ki, oğlu deyirdi ki, gətirərəm, danışar falan, bəsməkan, amma əgər bu kişidə o səhhətində problem varsa bir oğul olaraq necə sən qəbul edirsən ki, atan kənarda yaşayır? Bəli. Və sən bilirsən ki, bu Ağdama gedir, rayona gedir və bunun bu hərəkətləri varsa, sən necə rahat evdə oturursa, düzdür, onun şəxsi işləridir, amma bu işlən bağlı da olmasa, dolağa yoluna gəlir, sual çıxardı. Orada nəsə gizli məqamlar da var. Görürsünüz, buradan bu saat vurğulayırlar ki, deməli Vasiflə işləyiblər də haradasa. Şahin bəl adında, bəli, tanıyın. Amma oğlu bayaqdan qoşulub, heç bir kəlmə demir ki, işləyiblər, yoxsa. Oğlu deyir ki, mən ümumiyyətlə Vasiflə danışmamışam. Amma yani mənə elə gəlir ki, bəlkə elə oğlunun özündə problem var. Burada görmürsüz, müəmma göz qabağındadır. Faik deyir, danışmamışam, Aygül deyir, danışmışıq. Onun oğluna bir ama var. Tekrar bir ben şey. Ben artık çok getirsin görür Samirəni gözlüyor. Oğlu Faik'ti de onun düzdü. O Faik'le bir dənə de danışabilirik. Bir dənə de bir məsəl. Şahin de deyir qaynım oğlu. Elə deyir deyəsən ki. Bəli, o qaynım oğludur. Oğlu olduğunu da təkzib edir. Nə Faiqin qaynı oğlu oğlunu deyir, Şahinin de bacısı oğlu da. İndi yaşlı olduğuna görə bəlkə elə cümlələr qurub danışa bilməz də. Yəni yaşlı insandır. Elə qəşəng. Yo, qəşəng də danışırdı. Niyə gözəl də danışırdı? Bizi də elə səhv də çıxartdı ki. Nə versin onlara, qalan da mənə versin dedi. Ağıl da, ağıl bizə versin, olmasa da. Versin, mən həmişə, Allahdan onsuz da elə həmişə ağıl istəyirəm. Deyirəm, haqq yolu nədirsə onu göstər. O haqq yoldan qoyma gidən, sağa sola dönək. Bu ki, məxmirədir ya. Məxmirədir. Ay qardaş, siz Kərəm kişisiniz, siz kimsiniz, o yanınızdakı kimdir? Hə, də indi telefonu tut danışsın, hə, alo. Hə, ora necə getdin, nə ilə gedib çıxdın qara güvəndikliyə? O mənim var. Hə. Gələm verir. O, anası deyir, hamısı səhv deyirlər, o saat 11-də orada olmuşam. Harada? Saat 11-də o mənim kəndimdə olmuşam, kəndimdə olmuşam. Saat 11-də orada olmuşam. Aha. Kim apardı ora, kim? Ben getirdim buradan zanda düştüm Bəhəncəbədən. Oradan da bir tane taksiye bindim getirdim. Yaxşı, gedəndə evindəkilər bilmədilər ki, sən çıxmısan. Bizim evdəkilər? Hə. Xeyr, mən o öz işinə görə heç məlumatı indirim.
Aha, məlumat. Heç kəsə məlumat. Bu tez-tez rayonlara gedirsən, yoxsa elə ilk dəfə idi? Yox, mən tez edim. İşə görə gedirəm mən. Öz işimə görə, bildin? İşin nədən ibarətdir, Kərəm kişi? Onu şey yox, cəzə yox demir. Kimi can? Bəstəmirdin. Bir dəqiqə, ay Kərəm kişi. Ay Kərəm kişi. Bəli. Ay Kərəm kişi, siz axı özünüz dediniz ki, mən işimə görə heç kəsdən icazə almıram. İndi icazə yoxdur deyirsiniz mənə deməyə. Nə işlə məşğulsunuz? Bəli. Mən dedim ki, sorus, o üçünlə. Onlar sənə açıqlama verdim, mən kimə nəticəm, bəl deyəyəm. Siz kimsiniz, mən sizə izah verəm. Siz aparıcısınız. Mənim ixtiyarım söz deməyə. Yaxşı, demə, nə deyirəm. Valla, məncə polis araşdırmalıdır. Bu elə belə bir məsələ deyil. Yəni, polis bunu araşdırmalıdır. Yəni, bu maddi vəziyyətdə bu necə gedir rayonlara? Oğlu bilir ki, bunun səhhətində bu problem varsa, rayona getmək elə belə məsələ deyil. Cibində pul olmalıdır. Bu adam ən azından pensiya alırsa, yəqin pensiya birbaşa gedib gəlirsə, bir 7-8 saat bunu vaxt çəkir. Burada bunun ən azından gündə bir dəfə də olsa minimum qidalanmağı var. Yəni bu vəziyyətdə olan şəxsə, yəni bu ağıl kəsən bir şey deyil. Ki bu dursun... Maşınlar şeye durmuştu, çoxuydu. Gələ bilmirdik, profqaydı. Onda mən dedim, gəlin mənə zəng elə, dedi, belə bir adam var. Dedim, bu dəqiqə ver polisə onu. Dedi, yox, Rasimlə bağlı söz deyəcək. Ay bala, deyəcək, hökumətə deyəcək, polis açacaq da bu sözü. Dedi, yox, yox, qoy gözlüm, axşam demir, qoy axşamı gözlüm. Ay bala, gecə qalar evinizdə sözü dedim, diridir, o duyar. Bəli, tanımadığın adamı necə evinə salırsan? Dedi, yox. Qoy desin, ondan sonra aparıb Bəhrəmtəpədə mindirəcək maşına nə ilə gedir, getsin. Sizin şübhəli gəlmir, bax, Aygül xanımgilin davranışı. Aygül deyir ki, qoy balamdan desin, niyə qoymursan deyə. Niyə görə oğlan Rafaik deyir, danışmamışam, Aygül deyir, danışmışam onu. Danışıb ki, deyir. Danışıb. Bəs Faik niyə deyir, danışmamışam? Ay, o, özü bilər də. Dedi, Vasiflə evimizdə danışdı. Danışmasa Aygül deyməz, danışdı. Bəs Faik niyə danır? Desin, deyin, mən razıyam. Balanızdan desin. Amma düzgünlü desin. Mən də dedim, başa düşmədi. Elə mən gəldim Xoşqədəm xanıma burada, gizdim də dedim. Yəni, bu saat belə pis çıxmasın, hələ hər yoldan keçən balanızdan desin. Mənə demişdi. Bilirsiniz nə tərdir? Mən, Elmir bəy, bu elə bir vəziyyətdə Allah uzaq eləsin. O qadını mən hər dəfə görəndə, yəni Aygül xanımı da, bacımızı. Adamın röyə ağrıyır, bir sizinlə görür. Dəhşətdir, yəni bu yaşa qədər gəl. İndi yazıq ana istəyir ki, nə olursun, heç olmasa bir ipucu olsun. Ona maraqlı da öyle. Bak bu günleri İraq'a bəlkə də dünyanın üzr istirəmə dırnaq arası ən terrorist adam da gəlib ora desə ki, məni 3 gün evinizdə saxlayın, mən Rasimdən xəbər deyəcəm. İnandırım sizi, onlar bəlkə o evlərini verib çıxarlar ki, tək ki bizə nə verir. O vəziyyətdədir, həqiqətən. Yəni bu qadına mən baxıram, Allah adamın ürəyi ağrıyır. Faik bəs niyə belə danışır? Faik nəyə gizlədir? Faik elə şeydir də. Faik deyib mən danışmıram atamla. Faik həmin bu kişinin oğludur. Hə, deyib danışmıram. Niyə gizlədir? Niyə dünən onunla danışılanlar? Deyib danışmıram atamla. Da indi o məsələləri hələ məsələ... Neysə, indi polisə müraciət eləyiblərsə, bu kişi araşdırılır. Sözsüz araşdırılacaq, onun dindirilməsi... Amma mənə gələn zəngib ki var, Nərgiz xanımdan. Sonra Türkiyədən gələn başqa bir zəng. Xoşqədəm xanım, Nərgiz xanım yalan danışır. O, Hüseynlə... Qohumdur. Bəli, elə deyiblər. Yəni, qohumdur. Bəli. Həmin bu kamera məsələsi Hüseynlə. Bəli. Aha, deməli, məqsəd nədir? Niyə elə desin? Niyə yalan danışsın? Niyə yalan? Hüseyni qorumaq üçün? Bilmirəm. Hüseyn nə elə etdi ki, Hüseyni qorusun ki? Söndürüb. Söndürüb telefonu. Hə. Yox, telefonu yox. Yox, Hüseyin nə səbəbə görə Rasim itərkən Hüseyini niyə qorusun? Sizə Rasimə kurtka aldım, verdim. Yazı gəlmişdi. O yazı mənim telefonumdan yazıldı. Zemfira xanıma Aygülə deyin ki, evdə danışarkən ehtiyatlı olsunlar. Onların evindəki söz başqa yerlərdədir və ona uyğun qulaq asırlar, sonra ona uyğun zənglər, ona uyğun addımlar atılır. Məni ondan hədələyə bilməz, kimsə qorxuza bilməz. Heç kimlə, bir Allahdan qorxuram. Nə danışıram?
düz danışıram. Sən gəl çıx meydana görüm sən kimsən. Və o sözü deməkdə məqsədi nədir ki, onun ki? Məqsədi yəqin bizi hədələmək üçün, hay danışma. Yox, evinizdən getmir söhbət. Güya, özə nə deyir, Zemfra, və Aygül, iki şəxsin adını çəkir. Bu o deməkdir ki, həm ailə daxili konflikt salsın və yaxud da ki, kənddir, eldir, obadır, yo, gələn var, şey gedəndə var. Yəni, kimisə, yəni fikri yönətmək deyə. Başqa bir şey. Mən indi deyəcəm, qısa bir ara verək, qısa bir aradan sonra davam edəcəyik. Türkiyədən gələn o zəngdə. Detallar şok sadəcə. Xoş gedəm, xanım. Mənə 500 biri gətirin. Salam. Türkiyədə sizlə danışan Nərgiz. Bəli, buyurun, eşidirəm sizi. Yaxşıyam, buyurun. Kərəm kişi. Aha. Yəni, Gülnarı harada izləyir İmişlidə, yoxsa Bakıda? Dəqiq. Gülnar harada işləyir ki, mənə deyə bilərsən? Siz hardan tanıyırsınız Kərəmi? Bəli. Aha. Anladım. Nərgizin, dünən Nərgiz mənimlə danışanda siz onun yanındaydınız. Hüseyn də oradaydı. Bax, mən anonimliyi qoruyuram, bu öz yerində. Amma sizin dediyiniz o qədər ciddidir ki, bax, birdən yalan olar, birdən, bax, kiminsə haqqına girərsən. Bəli, Gülnarı niyə izləsinlər ki? Gülnar nə edir ki? Gülnardan qorxul. Hə, bu işin üstə Gülnar düşüb. Mən düşmüşəm, məni izləyin, mən düşmüşəm. Mənəm, mən düşmüşəm. Sonuna qədər də gedəcəm. Aa, yəni deyirsən ki, bu işin üstə Gülnar düşdüyünə görə bilirlər ki, Gülnar sonuna qədər gedəcək. Ona görə Gülnar izləyirlər. Bax, dediyiniz məlumatlar çox ciddi faktlardır. Bir daha deyirəm, oğlum, düzdür, mən anonimliyi qoruyuram, amma yəni dediyim, bax, deyirsən ki, dünən Nərgiz zəng eləyəndə Hüseyn də onun yanındaydı, hə? Necə? Yəni deyirsən ki, Hüseyn ola bilsin heç Azərbaycana gəlməyəcək. Gəlməyəcək deyirsən. 50% ola bilsin, gəlməyəcək. Yaxşı, o dünənləri mənə dedin, kurtka məsələsini. Ki, onu deyə bilərsən təkrar. Köroğluda gördüm, yemək aldım, kurtka aldım, dönərxana, aha. Hə, kurtkanı çıxartdım əyni, düzdür, elə yazılmışdı.
Senin telefonundan yazdılar. Kim yazdı senin telefonundan? Pikap. He he pikap. He o pikapın sürücüsü Elhan Erkan. He de Erkan. Pikapın sürücüsü var Erkan adında. O senin telefonundan aldı yazdı bunu. Be sen niye icazə verdin ki yazsın? Dedi Hüseyin'in xətrinə görə. Onlar niye maraqlıydılar ki elə yazsınlar ki Rasimi gördük? Niye? Niye? Kimsə Hüseyinə hədə qorxu gəlir? Sənin yanında da dava edib kimsə onunla. Türkiye'de sənin yanında olanda Azərbaycandan kimsə zəng etdi ona dava elədi. 28 dekabr. Aha. Aydındır, aydındır. Onun hamısı fərziyədir. Həmin adamın hamısı Bakıdadır, Azərbaycandadır. Özü də, bax elə onu sizə kim deyirsə, Xoşqədəm xanım, həmin adamın özüdür. Onu xahiş edirəm, nömrəsini verək polisə. Sadəcə mən biraz anonimlik məsələsinə görə. Məni niyə izləyirlər? Deyir ki, bu işdə yalnız Gülnar sonuna qədər gedəcək. Əvvəl gündən deyir, o deyib. O çıxıb, o işin üstə düşüb. Gülnar düşüb. İzleyeyim ona göre yok, izleyip heç neyemir. Deyir hansı addım atır, neyin yer, ne hamısını bir bir haber. 28'i Türkiye'de olub Hüseyin. 28 dekabrda. Xeyir buradaydı 28'i. Yok 28'i yok demir Türkiye'de olub. Türkiye'ye gitmek isteyen de 27'si deyir taksiyle ki 27-28'i. 27'si akşama Bakıya gəlir bu. Hə də onu deyir. Hə. Bu danışan kişiydi. Bu danışan ama kişiydi. Və 27 zəng gəlib Hüseyinə. Nərgiz də Azərbaycandadır. Bunu deyən də hamısı Azərbaycandadır. Yalan danışır. Nərgiz əgər qohumdursa, ola bilər ki, Nərgiz Dürəndən telefonun bağlı. Fevral ayı 66-cı təvəllüdəm. Təvəllüd yoxdur Türkiyədə. Necə təvəllüd yox? Pəncərə. Pəncərə bizimdir. Ola bilsin Hüseyinin həyat yoldaşı Azərbaycanlıdır. O da onun bacısıdır. Əgər qohum olduğu burada deyilirsə. Bəli. Salam. Samirə, telefonlara cavab verin də. Gəlin bir sizin təşəkkürünüzü mən verim. Türkiyə ilə daha nələr? Çox sən valla Rasimlə bağlı. Yəni, valla mən çox istəyirəm ki və inanıram ki hər şey əla olacaq. Süjeti izləyək. Beynəlxalq Təhsil Mərkəzinin adı qarşımıza çıxdı. Maraqlandıq, əlaqə saxladıq. Həmin mərkəzdə təhsil olması üçün tələbənin hər bir şərait yəni nəzərdə tutulub. Orada təhsil mərkəzinin nümayəndələri Türkiyədə onları qarşılamaq hazırda hər şeyə köməklik göstərdilər. Universitetin böyük bir potensialı var. Yəni hər tərəfdən. Həmi uşaqların hətta məsəl üçün işlə belə təmin edə bilir. Yəni istəsə uşaqlar dərsdən sonra müəyyən bir xəstəxanada, müəyyən bir vəzifədə işə təyin oluna da bilirlər. İndi ikinci kursda oxuyub, normaldır, dərslər də normaldır. Sağ olsun təhsil mərkəzinin bir sıra işçiləri də deyək, həm orada Türkiyədə fəaliyyət göstərənlər, həm burada da əlaqələrim də var. Yəni uşaq nəzarətsiz qalmır. Ən azı rahatam. Təşəkkür edək Beynəlxalq Təhsil Mərkəzinə, əziz gənclərimiz, xüsusilə də qızlarımız. Təhsil alın. Təhsil hər şey deməkdir, bunu unutmayın. Təhsilli olun, ayaqda olun, əzilməyin. Biraz öncəki o qadını gördü zə kifayəti. 5 uşaqla aciz vəziyyətdə qalıb, mənə paltar almayın, uşağıma yemək alın deyən qadın ki var ha. O qadının həyatını yaşamaq istəmirsinizsə, təhsil alın.
Bəli, Xoşqınam xanım. Qeydiyyatlarımız başlayıb. Qeyd edeyim ki, bazar günü bilirsiniz 11-ci sinif şagirdlərinin buraxılış imtahanları olacaq. Buradan bütün abituriyentlərə uğurlar arzulayıram və heç kəs narahat olmasın. Çünki Beynəlxalq Təhsil Mərkəzi bir ilik olaraq Azərbaycanda bilirsiniz, xaricdə kreditlə təhsili həyata keçirdir. Belə ki, bizim vasitəmizlə xaricdə oxumaq istəyən tələbələrin hər biri kreditlə istər əyani, istər qiyabi, istər bakalavr, istər magistratura bütün ixtisaslar üzrə təhsillərini davam etdirə bilərlər. Hansı ixtisaslar üzrə təhsil ala bilərlər? Qeyd edelim ki, fövqəladə hallar, hüquq, bədən tərbiyəsi, turizm, beynəlxalq münasibətlər, tip hüquq, tip, diş həkimliyi, fizioterapiya, psixologiya və bütün ixtisaslar üzrə bunlar qeyd edim ki, hər biri dövlət universitetidir və hər biri Azərbaycanda tanınır. Biz hər zaman burada vurguluyoruz ki, işlə təmin edirik və valideynlərin çoxunda sual yaranır ki, siz necə olur ki, işlə təmin edirsiniz? Qeyd edim ki, Beynəlxalq Təhsil Mərkəzi 400-ə yaxın şirkətlə müqavilə bağlayıb. Bu şirkətlər nədir? Burada inşaat şirkətləri var. Sonra fərqli-fərqli şirkətlər var. Bizim göndərdiyimiz tələbələri biz yay tətilində həmin şirkətlərdə staja cəlb edirik. Təcrübə proqramları keçirlər və hər biri sertifikatla təmin olunurlar. Bitirdikdən sonra da həmin bizim gənclərimiz həmin şirkətlərdə istəsələr işlə təmin olunurlar. Və eyni zamanda bütün tələbələrimizin həyatı sığortalanır. Adamın təzədən təhsil almağı gəlir. Nə deyirsən, bu canım qutarsın bu verilişdən. Məni də göndər gör bu haralarda təhsil almaqlar. O tərəflərdə mən göndər gedim də. Bütün yaş üzrə təhsilərimiz var. Təhsildə yaş fərqi yoxdur bilirsiniz ki. Nə deyirsən, deyirsən mən qocalmışam. Xeyr, xeyr. Nə olub ey mənə? Dəyərəm min cavana. Bəli. Dəyərəm min cavana. Yəni, təbii ki, bu bir zarafatdır. Əziz gənclərimiz, əziz valideynlər, baxın, indidən artıq Beynəlxalq Təhsil Mərkəzi ilə əlaqə saxlayın. Gedin, Türkiyədir, Rusiyadır, Ukraynadır, Gürcistandır, Avropa ölkələrində övladlarınız üçün yaradılmış bu şansdan istifadə edin və hər şirkətə də etibar etmək olmaz. Hər şirkətə qəbul sənədinizi əlinizə aldıqdan sonra ödəniş edirsiniz. 051-401-44-43, bir daha deyirəm, 051-401-44-43 əlaqə nömrəsidir Beynəlxalq Təhsil Mərkəzinin və qısa bir aradan sonra davam edəcəyik. Qısa bir ara. Gəldi o ailə, o ana gəldi. Qoy gəlsinlər, yazıqlar. Ay Allah, ay Allah. Nə yaxşı? Davam edirik, davam edirik əziz tamaşaçılar. Xankişiyev Rasim Vasifoğlu 26 dekabr 2023-cü ildən itkin düşübdür. Və bir-birindən fərqli, təzadlı fikirlər, təzadlı zənglər, təzadlı xəbərlər. Gah İrandan, gah Turandan, gah Türkiyədən. Türkiyədən mənə zəng edən Nərgiz xanımın Hüseynlə qohum olduğu ilə bağlı məlumat gəlir. Dünən də Nərgizin mənimlə, hətta ondan öncəki gün mənimlə danışan zaman Hüseynin onun yanında olduğu. Azərbaycandan kiminsə tez-tez Hüseynə zəng edib, onunla telefonda dava etdiyi, təzik etdiyi haqqında bilgilər gəlir. Mən bilmirəm, həqiqətdir ya yalan, amma Hüseynin telefonları da bağlıdır ki, mən bu suallara Hüseyndən cavab alım ki, belə bir şeylər varmı? Hətta Nərgizlə danışmaq istəyirəm ki, sən Hüseynlə qohumsanmı? Amma çox təəssüf ki, dünən mən Nərgizə, sən Azərbaycanlısanmı sualını verdikdən sonra Nərgiz telefonları bağlayıb. Həmin bu Hüseyin ona gələn zənglərdən mi qorxur, qaçır, gizlənir, yoxsa təhdidlərdən, bəli. Hansı birisindən? Məzuniyyətə getdiyi deyilir. Həm də gəlin onu da unutmayaq ki, 3 dəfə o günləri səsi də vermişdiniz də Hüseyinin səsini. 3 dəfə danışıqlar oldu, üçündə də tamam fərqli-fərqli insan danışdı. İfadələri bir-birinə zidd idi. İfadələri bəli, bir-birinə eyni deyildi. Bu da var. Mikrofon. Mən Hüseyin bəyin sonradan zəng gəlindiyinə görə narahat olduğunu yandıram. Çünki əvvəlcədən bir planlı iş olsaydı, Hüseyin əvvəlcədən bu məlumatları Xoşqınam xanıma verməzdi canlı.
Eğer bu indi hal-hazırda fikrindən yayınırsa və dediyi sözleri inkar eləyirsə və telefonlara çıxmırsa, deməli buna təzyiq olunur. Çünki əvvəldən təzyiq olunsaydı və işin içində bizzat özü olsaydı, əvvəldən gizlənir. Ramal bəy, indi burada bir şey var da, bir fakt var. Əvvəlcə Hüseyin buradaydı, Azərbaycandaydı, indi isə iddia olunur ki, Türkiyəyə gedib. Bəli, məzuniyyətə gedib, yəni burada deyil, Azərbaycanda deyil. Ona görə də orada onun üçün daha rahatdır. Yəni o cür düşünür ha. Hüseyin o cür düşünür ki, orada mənə gizlənməyə daha rahatdır. Nə qədər Azərbaycandaydımsa, mən məcbur idim istər istəməz zənglərə cavab verəm. Amma artıq qayıtmışam vətənimə və orada rahat otura bilərəm, gizlənə bilərəm. Heç ola bilsin ki, qayıtmaya da bilərəm. Yəni, məzuniyyətdən başlaya bilər, sonradan da ola bilər ki, elə yazsın birbaşa ərzəni ki, mən də işdən azad olunum. O da ola bilər. O barədə indi Türkiyə ilə bağlantımız olacaqdır. Bu rəsim olayından əl çəkməyəcəm mən. Sonuna qədər gedəcəm. Xoşqədəm xam, onlar bir şeyi unutdular. Siz xarici ölkədən belə tapdınız, o yadınıza gəlir, hər dəfə də verirsiniz, bu verilir ha ekrana. Dost və həyat yoldaşı, bəli, iki canını siz tapdınız, xaricdən belə tapdınız, gətirdiniz. Yəni, onlar unutdular ki, burada bu cür peşəkar var, Xoşqədəm xanım, Hidayət qızım. Və bir daha mən valideynlərimizin əlində döküləm. Tamaşaçılarımıza təşəkkür edirəm. Mənə doğru düzgün xəbəri verən, yanımda olan, kömək etmək istəyənlərə deyirəm ki, Rasim məsələsində də sizə güvənirəm, sizə inanıram və hətta inanıram ki, hətta bu işdə əli olan şəxsi tanıyan və ya bununla bağlı bir məlumatı olan mütləq mənimlə görüşəcək, mütləq mənə gerçəkləri deyəcək. Mən buna adım kimi əminəm, mən buna inanıram. Çünki inanıram ki, Allah bizimlədir. Allah o insanın qəlbinə rəhim salacaq. Allah o insana, bax, bu dəqiqə bəlkə də olmasa, bugünlərdə 050-501-0147-yə zəng edəcək, olanları etiraf edəcək, bu məsələ bitəcək. Mən buna inanıram və rica da edirəm. Rasimlə bağlı xəbəriniz varsa gizlətməyin. Bu bayramda o uşağın gözü yaşlı anasını sevindirin. Ən böyük arzum Rasimi sağ salamat burada, bax, bu studiyada. Studiyanın tam mərkəzində. Aygülə qovuşdurmaqdır. Allah onu mənə nəsib etsin. Mən Allaha inanıram. O məni heç vaxt tamaşaçımın, mənə ümid yeri kimi bilib gələn insanların yanında utandırmadı. Bu dəfə də utandırmayacağına əminəm. Əminəm, əminəm və çox şükür. Türkiyə ilə bağlantımız hazır deyilsə mən Nigarın təşəkkürün. İzləyək. Aha, aha, verək, verək. Aksana Xaçmazdan gəlib, səni istəyir. Tamam. Nə istəyirsən? Nə? Qırışlarına. Qırışlarına yox demək istəyir. Biraz. Bir iki kompleksim vardı, bir iki şeydi. Az mənim valla qırışın yoxdur, ay bacı. Valla var. Yaxşı, tamam, gəlsin Oxan. Gəlsin, sabah gəlin, sabah mən işdəyim, iş günü. Ən dəfə gəlməmişdi. Və mən də tənqid eləmişdim ki, yazıq bu boyda əziyyət çəkir. Yazıq bu boyda bu bizim doktorlarımız əziyyət çəkir. Və elə bilməyin ki, bu prosedurlar ucuzdur. Yox, vallahi ucuz deyil. Təşəkkür etmək, yaxşılığa qiymət vermək çox önəmlidir, bunu unutmayın. Çünki onlar maddiyyatla yanaşı həm də ürəklərin qoyurlar. Ürəklərin qoyurlar. Gəl, bu boyda gözəlləşdirib də, gəl çıx.
Bəli, bəli, Oksana xanımdır. Teşekkür ederik. Teşekkürler, çok sağ olun. Üzünü kameraya. Salamlayıram. Burada oturan xanımları, həmçinin 8 mənd qadın mənimlə təbrik edirəm. Xoş qadın xanım. Siz ötən həftə dediniz, siz gəlməmiz, təşəkkür edirəm. Valla, biraz problemlər oldu evdə. Yəni ki, ona bağlı gələ bilmədim. İndi bu dəfə gəldim. Yəni, sizə təşəkkür gəlməyə bilməzdim. Yəni, siz zəhmətiniz mənim üzərində çoxdur. Yəni, biz siz necə... Çox köməkliyimizdir. Yəni, keçən ötən ildə Aytan xanım da yanımda olmuşum, qəbulunda olmuşum. Nigar xanım, şey görə çox sağ olun. Valla, mən belə üzümdə biraz kompliklər var idi, qırışlar var idi. Mən sizə hər şey görə çox təşəkkür edirəm, çox sağ olayıram ki, biraz heyecan var. Xoş xanım xanım, nə deyim? Mikrofonu yaxın. Əsas, hə. Bəli. Mikrofonu yaxın tutun. Yaxın, hə, xoşbəxtim. Xoşbəxtim. Bəli, bəli. Ötən verilişdə Oksana xanımın əvvəl sonrasını göstərmişdi. Oksana xanım mimik qırışlardan əziyyət çəkirdi və onu yaşından böyük olduğunu hər zaman deyirdilər. Və indi buyurun, əvvəl sonrasına baxın. Biz onu azad elədik bu kompleksdən. Mən təşəkkür edirəm, Nigar. Çox sağ ol. Həqiqətən də minnətdaram. Nigar çox belə deyək, işini sevən, öz üzərində işləyən. Bax, inanın mənə, İtaliyada, Fransada, Türkiyədə bu qız gedir, orada araşdırır, yeni bütün nə çıxıbsa onları öyrənir. Çünki o istəyir ki, qadınlarımız gözəl olsun, qadınlarımız baxımlı olsun və buradan da bütün xanımlara deyirəm ki, nəinki, bax, indi bugün 8 martda, bütün günlərdə siz gözəl olmalısınız və bu bayramlar ayı mart ayında Nigar xanımın yanında Lazer Beauty Mərkəzdə sizlər üçün çox böyük endirimlər var. Heç belə heç nəyi fikirləşmədən indidən qəbula yazılın. Sabah da işinin başındadır. Elə bax, bu dəqiqə sən axtarıram adından. Zəng eləyin Nigar xanıma ki, Nigar xanım orada belə demişdin də mən də gəlirəm. 051-444-0017. Bir daha deyirəm. 051-444-0017. Nigar xanımın əlaqə nömrəsi. Nigar xanım Lazer Beauty Mərkəzin gözəl doktorlarından biridir. Təşəkkür edirəm. Buyurun, siz də gedin. Daha yenə nəsə istəyirsən? Qadan alın, bəsdir də, indi başqalarına. Yox, yox, heç istəmirəm. Bu laf Gül xanım kimidir? Dünən görürəm ki, zəng eləyibdir. Buraları dağıdırmış. Ruhiyyənin burnun eləyirsiniz. Niyə mənə burun əməliyyatı da etdirmirsiniz? Deyirəm, ay qız, sən bura burun əməliyyatı üçün gəlmişdin, ya uşaqlarına yardım üçün gəlmişdin, boşanmaq üçün gəlmişdin. Yaxşı, bu boyda işi elədik də sənə, qoy birində bir başqasını eləyək də. İndi sən də tutar, bitti. Bitti artıq. Sənin bütün day burada neçə yerə göndərdim? Göndərmişsiniz efendim. Kimlərə göndərdim denən? Hansı həkimlərə? Aytan xanım. Aytan Əliyevaya bir. Kök hüceyrə üzrə mütəxəssis. Sonra Nigar Sultanıma başqa bir həkimə də, Şahin Ayrıq kimə göndərmişdi? Yox, yox, valla. Hər nəysə, bu sənin halal-halal xoşun olsun. Mən də o gözəl görürəm ki, hələ kimiz zəhmətisi varsa mən üzərində halallığı yox, halallığı. Biz sənə halal eləyirik. İndi də o bir xanımlarımızı gözəlləşdirək oldu. İnşallah. Disağ olun, yaxşı yox. Get. Get, yəni. Buradakı burada gələnlər var, onlara da kömək eləyək. Ekran qarşısında eləşənlər də var. Yəni, hər kəsə bir dənə bir toxunuşumuz olsun da, hər kəsə bir, məsələn, üzünü düzəldirsən, gəlir ki, burnumu düzəld. Burnun düzəldirsən, gəlir ki, şimi düzəld. Belə şey olar. Nigar xanım üçün gələn var xanımlardan? Yox. Və mən qeyd edeyim ki, bu aksiyalar sizin üçündür. Hər kəs, bax, sabahları da, bugün sabah zob doktorumuz Xəqani Həsənovun yanında Bakıda qəbul pulsuzdur. Yararlanın zob xəstəliyindən əziyyət çəkənlər. 050-603-81-82 əlaqə nömrəsidir. 13 mart qalx,
14 Mart Mingəçevir, 27 Mart Gəncə, 28 Mart Bərdədə olacaq Xəqani Doktor. Ayten Səfərova olacaq 16 Mart'da Göranboy Medlife Klinikasında. İndidən qeydiyyatdan keçin. Qaşaltı Daftalan Oteldə 18-25 Mart Novruz Bayramı üçün, həm bayram üçün gedib bir həftə Çinar Oteldə qalacaqsınız. Müalicənizi də etdirəcəksiniz. Endirimlər var. Sən Axtarramın adından zəng edənlərə 050-295-86-00 əlaqə nömrəsidir. Sonra nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemləriniz, panik atak, baş ağrısı, migren, epilepsiyadan əziyyət çəkənlər həyat klinikasında həftənin 6 günü Sən Axtarramın adından müraciət edin. 050-363-10-02 əlaqə nömrəsidir. Ayten Əliyevanın yanında bizim aksiyalarımız var. 10-15 yaş dərinin gəncləşməsini istəyənlər, oynaq ağrıları, diz, buz, çanaq, çiyin, digər oynaqlardakı ağrılara kök hüceyri ilə yox demək istəyənlər 050-677-0026-ya zəng etsin. Nömrə 1 psixologiya mərkəzində aksiyalarımız var. 28 may Xalqlar Dostluğu bölümündə kəkəliyirsə, uşağınızın nitkində, yaddaşında problem varsa, hiperaktivdirsə, böyüklərdə problemlər, ailələrdə, yeni yetmələrdə problemlər varsa, sabahda çalışırlar. Bugün də hətta çalışırlar. İlkin konsultasiyalar ödənişsizdir. 051-563-0147. Türkiyənin bağlantımız alınana qədər mən dönəcəyəm məhəbbətin ölümünə. Bilirsiniz, hadisə Zərdabda baş veribdir. Ana buradadır. O uşaqla gəldi mi analar? Gəlsinlər. Hə, gəlsin içəri. Ay Allah! Ne güzel giyindiriblər. Ay Allah. Ay ne güzel oldu. Bak indi güzel bir kız. Kızdı da bu kızdı. İndi güzel bir kız oldu. Ay. Can. Ağlama, ağlama. Her zaman yanında olacağım. Konuşmaya. Bu bayramda seni sevindirdim. Sen ne hoş benim halıma. Çok sağ ol, hoş geldin halıma. Allah sizden razı olsun. Allah senin balalarını hoşbaxt eləsin. Xayiş eləm, hoş geldin halıma. Beni bırakmayın, beni tek koymayın. Koymayacağım. Söz veririm ki seni tek hayat koymayacağım. Hayat bize oyun oynuyor olabilir mi? Yorgun gibi bir halin var. Duyguların karışık olabilir mi? Hoş geldi. Geldi, çok sağ olun. Hoş geldin hanım. Allah sizden razı olsun. Bu bayramda sana bayram yaşatacağıma söz veririm. Çok sağ olun. Hoş geldin hanım. Uşaqlarının üçünü de getir. Size geçenek bir yer tutacağım. Bayramı uşaqlarımla birlikte çok doyunca yesinler, içsinler. Sonra biz de danıştık bayağı Ramal'la. Ramal dedi ki, uşaqlar için araba da alacağız. Mikrofon götür Ramal. Uşaqlar için araba da alacağız. Çok... Biz bu körpələri inşallah ekizler için Kaleskanı birinci günü efiniz olacak. Başka da elimizden de gelirse... Köməkli göstərəcəyik. Çox sağ olun, Allah razı olsun. Yeməklər, uşağın yeməkləri indi bu dəqiqə gətirirlər onu da. Uşaqlar üçün də ac qalmayacaqlar. İstədikləri qədər yiyəcəklər. 8 aylıq uşaq da öyle, elə bil 40-lı uşaqlardır. 1 aylıq, 2 aylıq uşaqlar oxşuyur. Uşaqlar o qədər ac qalıbdır ki. Görəsən bacım baxır mı, anam baxır mı? Sonra deyirlər ki... Sonra deyirlər ki, qadın niyə belə oldu? Qadın belə olacaq da, siz qadına, siz qızınıza dəstək verməlisiniz, əl tutmalısınız. Dey. Otur.
Necə? Alıqları? Bəli, ananın özünə də. Paltar istəmirdi o ki, mənə paltara verilən pulu verin uşaqlarımın yeməyinə, amma biz razı olmadıq, uşaqların yeməyini də alacaq. Sən də təzə geyin. Neçə müddətdir sən o paltarda qalmışsan? Çox sağ ol, xoş gedim xanım, Allah razı olsun. Halal, halal, xoşun olsun. Çox sağ ol. Gözəl günlərdə geyinəsən. Görürsünüz, o da burun əməliyyatı davası eləmir. O uşaqları üçün dava edir, savaşa çıxır. Ona görə ona dəstək. Buyur, Samir bəy. Işdir. İşidirsiniz, Samir bəy. Bu xanım əsir xanımdır. O burun əməliyyatı davasına çıxmır. O uşaqlarını böyütməyin davasına bəs çıxır. Necə? Mən nə deyim bu barədə? Necə? Bəs məs... Yəni ona görə onu dəstəkləmək lazımdır. Dəstəkləmək mən dəstəkləyirəm zaten o barədə. Yəni, ev məsələsində dəstəkləyirəm. Olaraq. Amma sən də olaraq, qurbansız olaraq, mən buradan... O Gürxanımın şəxsi işidir, şəxsi seçimidir. Mən nə deyəm, mən onun seçimlərini mən tənqid edə bilmərəm ki. Bəs bu... bu ümumiyyətlə, heç kimi seçimlərini tənqid edə bilmərəm. Niyə bu ananın şəxsi seçimi başqa cürə idi? Niyə bu ananın da şəxsi seçimi... Mən o ananın da şəxsi seçimlə hörmətlə yanaşıram, digərlərinin də şəxsi seçimlərini hörmətlə yanaşıram. İndi düzdür, mən... O cəhətdən razıyam ki, o durumda, o vəziyyətdə əlbəttə ki, estetik əməliyyat, nə bilim, burun əməliyyatı və digər şeylər düşünmək o yersizdir, lazımsızdır. Təşəkkür edirəm etirafınıza. Onların seçimə hörmətlə yanaşırıq, o aydın məsələ. Biz də seçimimizi düz eləməliyik. Bəli. Mən nəyə seçim edirəm ki? Kimin ki tərəfin tuturuq, kimin ki yanındayıq. Hörmətli Cümay xanım, yenə bunu dəfələrlə burada efirdən səsləndirmişik. 6 ekspert var burada, ümumilikdə 12 nəfər. 12 nəfərin arasında 11 nəfər bir nəfərin üzərinə gedirsə, mənim də ora getməyim mənə nə qazandıracaq? Mən durub Gülxanımı burada təhqir eləməklə, aşağılamaqla nə qazandıram ki? Niyə nəsə qazanmalıyam ki? Söhbət ondan yerdir, Samir bəy. Mən çox özür istəyirəm. Xeyr, niyə təhqir olunub da? Samir bəy, xeyr, heç kez Gülxanımı təhqir etmək. Siz öz adınıza danışın, başqaları təhqir edir. Hüquq müdafiəçinin işi ondan ibarətdir ki, bir insanın haqlarını, hüquqlarını burada lazım. Gülxanımı burada təhqir elədikləri, öz yoldaşından tutmuş burada hər kəsi təhqir elirdi. Gülxanım, Gülxanım dinən bura tərkədən kimi hücuma gəlmişdi. Emosional varlıqdır, irrasional varlıqdır. Kişi məntiqlə yanaşır, qadın emosional yanaşır. Allah yox. Ən azından Samir müəllim, bu xanım da qadındır. Bəs o niyə elə emosional yanaşır? Hər kəsin xarakteri, emosiyalar eyni deyil axı. Bircə dəqiqə bu xanımı dinləyək. Mən Gülxanım kimi deyiləm ki, mən bəzən ortaya çıxam. Mən uşaqlarımın qədrini bilirəm, uşaqlarımın sinəmə çəkib saxlayacaq. Bəli, əhsən, əhsən. Məsələ buradadır. Biz də, mən də burada bu cürcülə sizə o barədə dəstəyəm. Amma ki, amma ki, siz başa düşün, sizin timsalınıza başqa qadınlar da, ailələr də başa düşsün ki, ailə planlaşdırması deyilən bir məsələ var. Bunu da unutmayın. Yaxşı, Gülxanım da elə... Buna görə Gülxanım məsuliyyət daşımır ki, sizin bu vəziyyətə düşünürsünüz. Əzizim, Gülxanım 3 dəfə Gülxanım dünyaya uşaq gətirib, 4 dəfə də bu xanım. 5 dəfə. 5 dəfə. Yox, uşaqlar ekizdir də, yəni o mənada 4 dəfə də. Gülxanımda da ekiz olsun da 6 uşaq biri var. Biri yiyəndə ikisinə hesablanır ki, belə sayılır. Biri yiyəndə ikisinə hesablanır. Yox, mən demək istədim odur ki, bəs Gülxanım niyə planlaşdırmaqla məşğul deyil? Yox, siz xahiş edirəm, ümumiləşdirməyin. O ekizi də bir şey kimi istifadə etməyin. Elə 5 dənə uşağı var. Xanım əziyyət çəkib 5 dənə evlat. Mənim isə deməyim budur ki, mən xahiş edirəm Elmir bəy, mən başa düşürəm. Biz o olmalıdır. Necə deyirlər, inkişaf etməliyik. Necə Azərbaycanlılar çoxalmalıdır. Ümumiyyətlə inkişaf onlar ölçür, əhalinin sayını çoxalmalar ölçülmür. Bir qadın gəlirsə, demirəm mənə kömək eləyin ki, mən balalarıma təhsil verim. Deməyin ki, nəsə deyir mənim balalarım acından ölür, xahiş edirəm, yemək verin. Mən üst tuturam, bax, buradan, elə o qadınlarımıza ki, hansı ki, görürsünüz ki, ya həyat yoldaşınız xəstədir, sizi tam təmin edə bilmir, ya problemləriniz var ailədə, və yaxud görürsən, yola gedmirlər belə, fikirləşək ki, bir evladdan sonra ikinci olsa həyat yoldaşım düzələcək, üçüncü olsa yığışacaq evə. O deyil, yəni çox uşaq, o çıxış yolu deyil. Və sonradan bax qalırıq bu vəziyyətdə. Məni düz başa düşür. Kiməsə arxayın olub o addımlar atmaq düzgün deyil. Allah verdi, ruzi verəcək. Hələ də arxayın olmağa bir kimsə yoxdursa. Və ümumiyyətlə varsa da belə insan kiməsə arxayın olub yaşamamalıdır. Özünə arxayın olmalıdır. Gülxanım, indi bu olub da, yəni indi nə
ne desek? Başa düşürüm. Maliyyelendiririk. 17'ye dönüşü yoktu. Başa düşürüm. Geriye dönüşü yoktu. Dəstək olmalıdır öz yerində. Ama sadəcə ol insan bugünkü gündə öz dərdi ilə öz problemi ilə əlləşməlidir. Deyirik məsələn Gül xanım 3 dənə övladını atdı burada. Hansı vəziyyətdə olduğunu bilə-bilə siz onu burada müdafiə elədiniz. Ama bu indi 5 tane şok dünya gətirdi. Ramal Bey, mən onun o mövqeyini mən müdafiə eləməmişim. Ramal Bey, Gürxanım bura gəlib bura çıxanda onun boşanma məsələsini, fikrini, təşəbbüsünü tənqid edənlərdən ilk mən olmuşam. Sonradan ki bu məsələlər çıxdı ortalığa, bayramın hərəkətlər və s. Əzim, biz indi onu müzakirə eləmirik. Sual verir deyil, mən də deyirəm. Mən neyim axı? Hər dəqiqə Gürxanım, Gürxanım, bəs sudaqlarla. Gürxanım, nə qədər olur ki? Bizim dərdimiz Gürxanım olmalıdır. Gürxanım sindromu yaranıb, hər dəqiqə Gürxanım. Gürxanım da ana kimi heç vaxt nümunə olmayıb. Amma mən özür istəyirəm, bir dənə bir kəlməmi bitirim. Xeyr, nümunə deyil, bəli. Mənim ömür boyu arzum olub, bax bu arzumu da bilsinlər. Və ilk dəfədir ki, mən bax bu verilişdə səni axtarıram da o arzumu açıqlayıram. Mənim ömür boyu arzum olub ki, ruhiyə imkan ver. Mənim 4 dənə evladım olsun. 2 qızım olsun, 2 oğlum olsun. Yəni bu mənim həyatda ən böyük arzum olub. Amma Allahıma qurban olaram. Bugünkü gündə bir evladım var, amma hamının balasını saxlasın. Yəni bu o deməkdi ki, mən də baxıb görmüşəm ki, bir evladdır, mənə çətindir. Lazımsız bir həyat. Ramal bəy üzr istəyirəm. Siz bayramı bir dəqiqə üzr istəyirəm. Mən o birdə qaldım. Siz bayramı müdafiə edirsinizdür. Bayram barışmaq istəyirəm. Hər şey. Yox, mən bir dənə şey Elmir bəy çox üzr istəyirəm. Amma burada bir dənə də şey yaram. Mən burada uşaqları dəstəkləyirəm və uşağa görə bu xanımın yanındayıq. Amma mən şəxsən xanımın özünü dəstəkləmirəm. Və xanımın da sənə bir şey inanmıram. Çox nahaq yerə. Məsələ ondan ibarətdir ki, mən niyə xanımın səmimi olduğuna inanmıram, Elmir bəy? Fikrimi bildirim, xahiş edirəm. Mükəmməl akademik səviyyədə oxuyub təhsil olacaq. Bu xanımın uşağı isə tamam təhsilli olmasın. Hamı təhsilli olmalı deyil. Ay Elmir bəy, mən bir də fikrimi bildirim. Hamı təhsilli olmalı deyil. Tamam, bu xanımın yanında niyə olmuram, bilirsiniz? O qədər peşələr, sənətlər var ki. Biz bax uşaqların olub Marsa üzərində bir-bir qısa-qısa. Ay Elmir bəy, biz uşaqlara dəstək, uşaqların yanındayıq. Amma bu xanım yalançıdır. Niyə yalançıdır? Mən deyirsəm. Yox, bir də üzr istəyirəm. Mən izin verə bilmərəm. Yaxşı, mən bu xanıma sual vermək istəyirəm. Sizin bacınızın həyatda heç vaxt yaxşılıq keçməyib. Ay qardaş, keçib istəyirəm. Elmir bəy, qoyun cavabını özü versin də. Sual verirəm. Keçibdir. Ay söz, keçibsə o boyda yaxşılığı keçib, bir gün sizi evinə buraxmayıbsa, ki onu siz deyirsiniz, bacınız pis oldu. Mən istəmirəm də. Nə istəmirəm? İstəmirəm, elə bacı mənə lazım deyil. Elə bacı nə inib sizə, nə inib? Elə bacı mənə lazım deyil. Pulunuzu alıb, paranızı alıb, çörəyinizi alıb, o bacı sizə nə inib? Əzizim, Rusya ilə Ukraynada keçən ilə qədər dost idi. İndi o bir düşmən. Yox, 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 yox. Rusya ilə Ukrayna. Onlar da elə qardaş bacı idi o arada. Yox, yox, yox. Elmir bəy, Elmir bəy, Elmir bəy, hər şeyi oxşatmalar, bənzətmələr üzərində qurmayın da, qutarın artıq. Yenə deyirəm, biz bu körpələrin yanındayıq, onları çıxıram. Amma bu xanım düzgün deyil. Siz o xanıma yalancısan deyə bilməzsiniz. Çünki, niyə deyirəm? Çünki o bacısına haqqı yox idi ki, burada desin ki, mənə elə bacı lazım deyil. Çünki o bacı burada bunu müdafiə eləyirdi. Bunun üçün gəlmişdi bura. Ay Elmir bəy, bunu o xanım deyil, inanırsınız siz ona. Mən deyərdim ki, onun bacısı qoşulsun efirə. O xanımın bacısı efirə qoşulsun. Ramal bəyinizin dilində həqiqət var. Bir insanı hamı istəmirsə, birinci sorunu o insandan. Ola bilməz ki, bir insanı hamı istəmir. Bacısını qoşaq hətta. Bacı gərək uşaqlara. Yazığı gəlirdi, o başqa məsələ. Amma bir insanı ana istəmir, bacı istəmirsə, problem çox duman özündədir. Bəs qaynana niyə istəyir? Biz başa düşdüyümüzə görə qaynana ilə də problem var. Qaynana ilə də problem var. Qaynana ilə bağlı. Xoşqadam xanım sual verəndə bəlkə 5 dəqiqə duruxdu. Niyə durxurdu? Yaxşı idisə, niyə demirdi ki, mənim qaynanam yaxşıdır? Onu da pis deyə bilərdi, niyə demədi pisdir? Çünki oyun oynayır. Xahiş edirəm, belə insanların qəhrəmanlarına... Siz sözünüzə qüvvət, mən də onu deyim. Sözünüzə qüvvət, onu deyim. Siz haqlısınız tamamilə. Reklam ərəfəsində bu xanım deyir ki, mən ev yarışmasına qoşulacam özə Gül xanımın acığına. Kim dedi? De bu xanım. Biz elədi dedi, mən alqışlayıram onu. Niyə görə Gül xanıma getməlidir, o xanıma getməməlidir? Bəli, siz Gül xanımı dəstəkləyirsiniz, amma bu xanımı dəstəkləyirsiniz. Gül xanım burada yoxdur. Sadəcə mən Ramal bəyin sözünə qüvvət olaraq deyirəm ki, burada bir qeyri-səmimilik var. Bəli. Bu qadın evlatları üçün nə eləsə də mən onu alqışlayıram. Bəlkə də qeyri-səmimilik, amma uşaqlar üçün o qeyri-səmimilik. Maraqlıdır. Xanım vurğuladı ki, mən üç dənə evladımı qaynanamın yanında qoymuşam, ikisi yanındadır.
Yaxşı, bu uşaqlar yemək istəyirlər, acından dedi ölürlər. Bəs qaynananın yanında olan evlatlar, onlar necə? Mikrofonunuz sönüb. Sönüb? Aha. Mənə çox maraqlıdır ki, çox sağ olun. Bayağı xanım vurğuladı ki, mənim 5 dənə evladım Samir var. 3-ü qaynanamın yanında qalır. İkisi bunlar oğullarım acından ölür. Bəs o 3 dənə qaynananın yanında qalanlar necə? Onlar cavabını Sona xanım mənim əzizim 41-45-də cəmaət ilə bir qarın arıyırsınız. 41-45-ə getməyin də. Biz artıq 20-ci əsrdə də yox, 21-ci əsrdəyik. Hamının evladı mükəmməl təhsilli, mükəmməl ola bilməz. Sözünüzü kəsirəm. Mən bayaqdan baxıram. Mən belə başa düşürəm, birinci burada üzr istəyirəm deməyin, ha Gülxanım, mən Gülxanımın yəqin ruhu gəzir burada, elə hamının beyninin zarazı təhlükəyə gübəndən danışmam. Birincisi onu qoyağın qırağa. İkinci bu xanım hər nə eləyib, bacısından pis olub, bacısı buna pis olub və s. bunu da qoyuraq qırağa. Bu xanım bura gəlib imdad diləməyə. Bəli. Nəyə? Yəni ki, ehtiyacı var. Bəli. Gücümüz çatırsa eləyək, gücümüz çatmırsa, birinci özümə deyirəm onu. Onu müzakirə eləməyin. Bu xanım bəli, niyə belə getdi, niyə bağ qardaşından belə oldu, anasından belə, qaynanasından belə? Faktdan danışaq. Fakt bu günləri bu qadının maddi yardıma ehtiyacı var. Bəli, o ki, bəli, o deyir ki, evə qoşulacam, indi qoşulsun. Amma əsas məsələ müzakirə obyekti və müzakirə predmeti. Tam fərqli şeylərdir bunlar. Doğrudur. Yəni, burada bu xanıma, indi bax... Ey, Ramal bəy, heç bir qeyri-səmmilik yoxdur. Yox, başqa şey deyirəm, Ramal bəy. Qeyri-səmmilik yoxdur, adam öz dərdi üçün gəlibsə. Niyə Gülxanımın adını çəkir ki, mən Gülxanımın acığına ev yarışmasına qoşulacam. Burada Gülxanım var. Gülxanım var burada. Çıxdı getdi. Bunu burada müdafiə edən bacısı. Keçən verilişdə mən buradaydım. Necə bunu müdafiə edirdi öz bacısı. İndi o bacısı pis oldu. Sabahsı günü də biz yenə kömək eləyirik ha. Sonra da eləyə bilməsək yenə biz pis olacağıq. 10 ildə ailə həyatı qurmuşam. Yox, neçə aydı qaynananızın yanında qoyub gəlmişsiniz Bakıya? İkinci gündən gəlmişəm. Ay xanım, siz neçə aydı buradasınız? Əvvəl də çıxmışsınız Zəfirəsiz. Qaynananızın yanında əvvəldən qoyub gəlməmisiniz övladınızı? Yox. Yox. Bəs övladınız buradaydı. Keçən dəfə gəldi, övladınız yanınızdaydı. Keçən dəfə gələndə mən sizin hücum planınızı qurubdu ki, alınmayanda da qalır məyus. Bunlar əslində çox yaxşı ailədirlər. Çox yaxşı ailədirlər. Üstlərinə getməyin, xahiş edirəm. Qaynanası ilə də düşmən eləməyin bu qızı. Çox xahiş edirəm. Evi var, düzdür, rayonda. Rayonda yox idi. İçirədə qalır. İçirədə qalır. Harda? Gəncədə, rayonda. Dədə babadan ev yoxdur sizdə? O bağça evidir. O da o da uçur, uçur. Sığınacaq. 3 uşağı orada necə böyütmüsüz? Bəs necə qalırsınız orada siz? Cəmaət çadırlarda yaşayıbdı. Ay Ramal bəy. Çadırlarda. Mən baş dövründən danışmıram. İnsanlar çadırda da yaşayır. Xanımı tanıyanlar varsa Efrə bağlansın. Elə bacı da zəhmət olur. Bacının özü də Efrə bağlansın. Da burada yalan informasiyalar var. Çünki mən başa düşürəm Ramal bəy nə deyir. Sağ ol, yalan danışa bilməz. Mən xeyr, mən yalandır. Mən yalanı xoşlamıram. Mən yalan danışmıram. Bir dəqiqə. Ruhiyyə nə deyir? Mən sadəcə Samir bəyə demək istəyirdim. Mən burada Gülxanımla tutaşanda sadəcə deyirəm, mən qadın hüquqlarını qoruyuram. Mən burada Gülxanımla danışanda mən də qadından da kişi deyirəm ki, məni qorumadı, Gülxanımı qorudunuz. Niyə? Niyə dinmirsən? Mən kişi deyirəm ki, mən də qadınam da. Niyə iminin onu müdafiə elədi? Siz qadınsınız da, tamam. Siz qadınsınız da, düzdür. İndi bu gün düzü 8 martdır. Şübhəm yoxdur. Mən faktı deyəcəm sənin üzüvə qarşı. Əgər Xoşqadam xanım icazə versə mən deyim. Mən faktları atmışam Firuziyə. İcazə versə deyim mən burada. Bu gün 8 martdır. Xətirə dəymək istəmirəm sənin. Amma sən orada oturmuşdun. İstəsən də deyə bilmərsən. Orada oturmuşdun, orada oturmuşdun, orada oturmuşdun. Deyirəm, problem yoxdur. Oturmuşdun orada. Xoşqadam xanıma burada özün vəd verdin və dəfələrlə inandırmağa çalışdın ki, mən əvvəlki arzu olunmaz həyat tərzimlə, neqativ əməllərimlə dönmüşəm. Düzdür Xoşqadam xanım? Mən Rasimlə bağlı mövzu var, xəbər var. Deyir ki, indi də bir adam gəlibdi. Allah səni sağ. Bir saniyə bağlantı olacaqdı. Bu xahiş edirəm, bu qadına yardım lazımdır. Biz ona da icazə verin Elmir bəy. Kömək edək. Bəli, doğru deyirsən, zəng eləməlidir. Fikirlərinizin, hamının fikirlərinə hörmətlə yanaşıram. Təbii ki, bura fikir bildirməyə gəlmisiniz. Bu öz yerində. Amma bu sən mənə yalan danışa bilərsən, qızım. Xeyr, xoş gedim xanım. Bu çarəsiz bir qadındır. Onun geyimi bir ayda eyni geyimlə gəlib
gedir. Bəli. Uşaqların geyimlərini görərdiniz, siz gördünüz onsuz da. Bəli. Bir dənə kutqaları belə yoxdur ki, uşaqlar əyninə giyinsin. Nəyinin yalanını danışacaq? Yalan danışan deyərdi mənə paltar al. Deyərdi mənim saçımı düzəltdir, mənim saçımı rənglətdir. Bu qadın deyir mənə alacağınız paltar pulunu verin, mənə uşaqlarımın yeməyini verin. Duyğusal yanaşır. Çünki ağıllı adımlar atır. Başqadan xanım, mən də üzərimə düşən vədi verirəm də, ünvanlı sosial yardım düzəldəcəm xanıma. Biz də onun uşağına köməkli göstəririk. Bax, Ramal bəy, mən də sizin fikrinizə yenə deyirəm, dəstəyəm. Adam əgər bura öz dərdi üçün gəlibsə, digərləri ki, bu niyə deyir, mən Gür xanımın acığına ev yarışmasına qatılacağım. Evet. Bunun bax, burada məntiq nədir? Əgər bu adam dərdli adamdır. Çünki bütün anaları qıcıqlandırdı Gül xanımın buradakı hərəkətləri. Əsil anaları... Adam öz dərdi ilə məşğul olmadı. Gür xanım niyə kiməsin bunu nə deyir? Əsil analar var, zəhmətlə uşaq dolandıran anaları qıcıqlandırdı ki, sən niyə geyinirsən, sən niyə üz şey istəyirsən, sən niyə burun əməliyyatı istəyirsən? Bu xanımın ilk dəfə bura gəldiyini mən xatırlayıram. Əgər imkan varsa, məsələn, onu efirə də verə bilərik də. Bu xanım ilk dəfə bura gələndə başqa adına gəlmişdilər. Ay, yoldaşı bunu atıb, yoldaşı deyir ki, uşağı götürüb, atın yerə. Sonra baxdıq ki, bacısı gəldi, ortaya başqa bir şey çıxdı. Belə bir insana necə biz inana bilərik? Görmədiniz, bunlar burada oyun qurmuşdular. Yəni, bunlar onu göstər... Bu xanımın səmimliyinə biz o vaxt inanardıq ki, dürüst olardı. Əvvəlki efirdə, niyə gəlib siz deyirdiniz ki, əvvəl burada birinci səfə çıxanda məni yoldaşım atdı, övladlarımdan bir yerdə ki, get bir də evə gəlmə. İndi nə oldu, yoldaşınız yaxşı oldu? Yoldaşım özü qayıtdı, gəldi, uşağına sahibi çıxdı. Belə sahib çıxmaq olmur. Ailə barışır, ailə bütövlə. Xəstə idi, mən yoldaşım... Yoldaşı səhv edirdi. Bunlar elə hamısı, bu ailədə, bunlar bunu hamısı planlayıblar demək istəyirəm mən. Biz yenə də o övladlara dəstək verəcəyik, gücümüz çatdığı qədər. Ama demək istəyəm olur ki, bu xanım elə başa düşməsin ki, biz oyunumuz tutdu burada. Xeyr, inanın mənə. İnanın mənə. Öz babasını qurtarmaq üçün yırtıcıların üstünə atır özünü. Əgər bu qadın nəyisə qeyri səmimi deyibsə də uşaqlar üçün deyib, burnunu əməliyyat elətdirmək üçün deməyibdir. Bilmirik. İki həftə sonra da narahat olmayın. Bunun əməliyyat üçün çıxarlar bura, narahatçılıq yoxdur yəni. Yox, bu qadın çıxmayacaq. Xeyr, mən elə şey eləmərəm. Ha, nə bilim valla. Onun dərdi uşaqdır. Yox, yox. Mənim dərdim mənim uşağımdır, bir də ailəmdir, yox. Elmir bəy, burnunu əməliyyat elətdirmək istəyirəm, bir də oturub deyə o arxada, Ruhiyyə. Uşaqlarını atıb gəlib oturub orada. Onun başqa şey... Uşaqlarını atmayıb, o indi... O uşaqlarını atmayıb o uşaqları. Atmayıbsa da belə, mən deyirəm ki, Xoşqədəm xanım, o şəxs valideyni hüququndan məhrum edilməlidir. Analıq hüququndan məhrum edilməlidir. Bugünkü həyat tərzinə görə yenə də. Bugünkü həyat tərzinə görə. Sizi şəxsən burada aldatdığına görə, heç özümü də qoyuram bir kənara. Mən inanmıram o aldatsın məni. Mən sübutla danışıram, faktla danışıram. Anası da yanındadır, bax qızına dəstək verir. İşini gücünü atıb gəlir, qızının yanında qalır. Anası qızına dəstək versə vaxtı ilə niyə atırdı, niyə maraqlanmadı? Xoşqədəm xanım, bilirsiniz, həməşə inanmaq siz çox humanist bir insandır və hər kəsə də inanır. Və sonuçda da özü bilir ki, aldanır. Yəni bir şey nəzər almaq lazımdır ki, o yaxşı bir söz var, dağların da yer dəyişdirəcəyinə inanın, insandan huyu dəyişdirəcəyinə inanmayın. Bu insanın huyu odursa, axıra qədər də elə gedəsi, dəyişəsi deyil. Kim nə etsə, bu nəcər qanında varsa xeyri yoxdur. Qanda varsa xeyri yoxdur, həmin insandır. Siz niyə belə qəddarsız, niyə belə sərtsiz? Bu qız nə isə səhv deyibsə də o iki uşağının qarnını doydurmaq üçün deyibdir. Xeyr. Bax, niyə onu belə qınıyırsınız? İlk başda gələndə elə onu desəydilər, yenə həmən vaxtı biz köməkliyimizi göstərə bilərdik. Yəni, əlimizdən gəldiyi qədərilə. Amma bunlar gəldi ki, mənim yoldaşım atır bunu. Bundan gəlib çıxmışlar. Ramal bəy, bəlkə də əvvəl yoldaşına problemi var idi, indi barışıb, nəyə pisdir ki? Yox, mən ona pis demirəm. Amma niyə gəlib yalan danışırdı burada? Ramal bəy, bax... Niyə insanların duyğularından oynayırdılar? Bu qız hər ehtimalda gəlib uşaqlarının qarını doyurmaq üçün. Ola bilər oyun qurub. Mən başa pis niyə... Amma oyunun sonu da uşaqlarının yaxşı olmalı. Bəli, bəli. Amma sən nə oyun varsa çox uzaq oyunlara getmə, daha da gözdən düşərsən. Xeyr, evə görə gəlmişsən, evə görə gəlmişsən. Kimisə acığına hərəkət eləmə burada, öz dərdin haqqında düşün, öz problemin haqqında düşün. Oyun səhv qurmamış. Onlar açıldıqda səni başqa cür qələmə verəcəklər. Xayiş edirəm, qısa bir ara verək. O, 5 uşağını bir yerə çıxarmaq üçün buradadır. Ona dəstək verməliyik və mən şəxsən bu xanıma dəstək verəcəyim. Qısa bir ara. Aygül xanım. Aygül xanım, kim gəlib sizin yanınıza?
Aha. Hey, yaxşı, şimdi bu ne istiyor? Deyir Rasim'in yerini bilir. Verim de özünü danışırsınız. Deyir görək, deyir görək. Rasim, onu koyma kadar. Çalayım. Sizinle de bir görüntü. Hoşçakalın, hanım salam. Necəsiniz? Yaxşıyım, Rasim haradadır? Deyirsən Rasim'in yerini bilirsin. Ben bir Rasim Veliç'te olmuşam. Zahir, uşaq evinde büyüyen. Ola bilər. Bunları qoy kənara. Bu dəqiqə məni Rasim maraqlandırır deyə sual verirəm. Rasimin yerin bilirsən? Mən? Xeyr, bilmirəm. Onda nəyə getmirsən ora? Sadəcə insan olaraq, yəni həm burada köməyə gəlmişəm. Hansı köməyə? Orada köməyə ehtiyac yoxdur ki, sən nə kömək eləyəcəksən ailəyə? İnsanıq da, insanlıq borcumuzda. Yox, ey, uşaq kanala... Yəni, mən... Başa düşmədim. Yəni, hansı köməkdən gedə bilər? Siz nə kömək eləyirsiniz ki? Məsəl üçün, heyvana baxmaq, zədir, belə bir məqsəl. Nəyə baxmaq? Heyvana. Heyvana. Heyvana baxmaq? Malqarayızada kömək eləməyə. Aa, Allah sənə qurban olum. Mən ən böyük arzumdur ki, uşağım tapılmalı. Ay qardaş, mənim iki dənə heyvanım var. Neynirəm, mənim zaman gəlim var. Çıx hardan gəlimsən, qayd ora. Sən Allah bəsdin. Gedir oturun evizdə, şeyizdən. Əvvəlcə deyirsən, Rasimin yerini bilirəm. İndə gəlib deyirsən, gələ belə gəlmişəm. Elə şey olur. Evdə qız uşağı var. Nə axtarsın sən orada? Ay, ay xanım, ay, ay gül, sən hər gələnə qapını açırsan, göndər polisə, məlumat ver polisə. Denən bunlar gəlib mənim evimə hər yerindən duran kim narahat edir ailəni. Belə şey mi olar, belə biabırçılıq mı olar? Gələnlərin hamısı söz yığıb gedir xəbərəməyə gəlib. Bəli, o da ola bilər. Ən böyük ehtimal. Lazım deyil. Gəlmirsən çox sağ ol, qayıt get. Gəlmirsən çox sağ ol. Qapıdan soruşdun, qapıdan da qayıt. Yox, nəyə soruşsan, görmürsən, etməyə işləyəm. Dəhşətə gəlmişəm. Valla bir... Nə qədər olar artıq bu şey? Yox, indi Aygül incimesin məndən. Aygül, sənin qapına gələni zəng elə polisə, işi aparan müstəntiq var, ona zəng elə. Kim bilir yerin, geçib polisə desin. Yerin bilirsən. Rasimlə bağlı xəbər demək istəyirsən, get polisə de. Ailənin, o qapıda sənin nə işin var? Və o yad adamın necə evinə buraxırsan, Aygül, Vasil. Tapşırın buraxmasın da. Düz deyir Zemfirə xanım. Cavan gəlindir, cavan qadın var o evdə. Uşaq var, körpə var. Kim gəldi belə açıb qapı, burax içəri. Yedidə oxuyan. Bax, əvvəl deyib Rasimin yerin bilirəm, nə bilim, nə? Bilmirəm, insanlarımın heyvanlara baxmağa gəldim. O nə deyə, o nə məntiqdir, o nə cümlədir, elə şey yox. Rasim tapılmamış yeni bir hadisə baş verə bilər, yəni bundan qoruyun özünüzü. Hə, qorumaq lazımdır. Türkiyə ilə bağlantımız olacaq, amma ona qədər istəyirəm məhəbbət məsələsinə dönək biz. Harada doğulan, orada arxada oturub... Keçin də siz, gəlin bu tərəfə. Aygül, bu dəqiqə o bizdəki adamı ver polislə danışsın. Onu da ondan əvvəl gələn o kişi idi, o psixi problemi olan şəxs idi. Siz danışın bir dənə. Aygülü yığın, görün nə istəyir. Aygül məli yığır. Məhəbbət də Sərdabda mart ayının 30-undan 31-inə keçən gecə 2023-cü ildə müəmmalı şəkildə bağda meydi tapılıbdı. Ana iddia edir ki, mənim oğlumu əmisi oğlu Cabir, Cavid ya Cabir, Cavid, Məhyəddin, Mürsəl. Xoş gedim xanım, sizdən öncə xahiş edirəm dönə-dönə. Mənim yoldaşıma açılan o telefon nömrəsinə açılan o WhatsApp-ı xahiş edirəm, mümkündürsə, onu öyrənmək istəyirəm. Mümkündürsə, onu öyrənmək istəyirəm, sizə qurban olun mən.
O WhatsApp'a açılan, kimdi o nömrəyə açan o WhatsApp'ı onu bilmək istəyirəm. Siz yenə də deyirsiniz ki, Məhiyyəddin, Mürsəl, Cavid. Burada əgər qızın dəli varsa, xahiş edirəm gəlsin o da. Gətirsin o da. Qız yoxdur, ortalıqdan gedir. Bəs niyə? Niyə gedir? Yoxsa niyə qaçır? Qızın əli varsa, qız da gətirsin. Deyirlər düzdür, qızına görə gətirmək istəmir, onların adını çəkmək istəmir. Xahiş edirəm, əgər qızın əli varsa da, qız da gətirilsin bura. Ya bacım uşaqlarının, deyirlər ki, bacısı uşaqları olduğuna görə demir. Bacım uşaqları da varsa, xahiş edirəm gətirilsinlər onlar da bura. Bacının uşağı Elbrus. Şahin, görün o görüntünü, WhatsApp yazışmasını verə bilərsiniz mənə. Elbrusla yazışması, TikTok'dan qıza. Bəli. Amma keçən səfər yadınıza gəlir, demişdiniz ki, qızın heç bir günahı yox. Dayanmadan Aygül məni yığın. Mən elə deyirdim. Aygülü zəng edin, uşaqlar. Hara verdin oğlum? Sevimli xalan oğlu əsəb etdi məni gecə-gecə. Kim? Elbrus. Neçə dəfə TikTok'da takip atıp ata bilər mənə? Düz deyil. İnkar etmirəm ki, takip gedə bilər, amma ki, tanımadan gedə bilər. Onu da ki, xalam oğlu mənə zəng elədi takip atmanı. Dedi, mən mağazada dəmin oynayırdım. Dedi, zəng elədi, mağazada idim mən, dəmin oynayırdım. Dedi, sənə bir söz deyim, bir kənara çəkəcəm. Dedim, buyur, deyəcəm. Dedi, sən qıza takip atmışsan Əminəyə. Dedim, səhifəni tanımıram mən. Tanımadan gedə bilər. Amma ki, belə deyir, mənə deyir ki, o deyən çıxarsın takibdən mənə. Dedim, belə deyirsən, çıxardaram. Zəng eləyərsən, birazdan dəmin oynayırdı mənim. Dedim, zəng eləyərsən, oradan çıxardaram. İzləmə də, yəni izləmə. Qız ona yazıbdı ki, sənin xalanın oğlu dayanmadan mənə takib atır. Bu da bu istədiyi qızdır da, yəni deyib ki, on, təbii ki, ona reaksiya verir. Siz deyirsiniz, yəni ona qədər sən bilmirdin ki, Əminə məhəbbətin istədiyi qızdır. Bəs niyə o da məhəbbət burada yazır ki, bilir, yaxşı bilir? Onu bilirdim, istədiyimi bilirdim, amma səhifə onun səhifəsi olduğunu bilmirdim. Günü bu günə kimi də bilmirəm. Adama niyə takib atırsan ki? TikTok'da herkese takip atır. Mən çox üzr istəyirəm. Mən çox üzr istəyirəm. El arasında ona deyirlər, üzr istəyirəm. Xahiş edirəm, xahiş edirəm. Qızla tanış olmaq, gəlin bunu belə deyir. Bu boyda 7 milyon... Bu boyda 7-10 milyon əhalinin içində nəməz düşdü elə o qıza. Bəli, bu təsadüf olmaq. Bəli, şahalılar elə o takip atır. Yox, yox, elə olmaq. Onda gəlin onun TikTok'una baxın, 10 milyon xanım takip edir o. Mən sizə bir şey deyim. TikTok'u baxın, izləyin. 7 milyard əhali var, yer üstündə. TikTok'um izləndində, baxın. Bu da dostluqda. TikTok'um baxın, izləsin də. Bir saniyə icazə verin, biz onu çağırmışıq bura ki, suallar verək. Buyur. Bu, deyirlər ki, belə təsadüf ola bilməz. Yəni ki, deyir, mənə takib atır. Və yaxud deyir, mesaj yazır. Məndən mesaj heç bir zaman gedə bilməz ona. Takib gedə bilər, amma ki, da tanımadan. Bayaq sual, nəsə deyirdin, deyirdin TikTok'u olan... TikTok'u deyirlər təsadüf ola bilməz, deyim, izlənsin də. TikTok'u izləyin. Nəyi izləyin? Haradan biləcəksən təsadüf atmışsan. Sən də o, bu bayaq insanlıq işi deyən kimi deyirik. Mən bir şey soruşa bilərəm. Elbrus oldu. O məsələdən sonra atmışsan, nə deyirsən, ona takib deyirsən, atdın. Sənə sonra xalan oğlu dedi ki, eləmə. Xalan oğlu, bəli, mənə zəng... Eləmə. Sonra bir delədin. Xeyr. Mesaj yazdın. Xeyr, xeyr. O qızdan sənə nəsə gəldi. Heç bir vaxt. Ha? Gəlməyib, heç bir vaxt. Bəs sən bilirdin ki, o qızı, o yəni oğlanın adı nədir? Xalan oğlu. Sevirdilər də bir-birlərini. Və ondan sonra sənlə məhəbbət ayrı heç nə söhbət eləmiyib? Heç bir şey yox. Bir dənə onu deyir ki, mənə sənə o mənə deyir ki, o dənə takibdən çıxarsın. Mən dəmin oynayırdım. Deyim, dəmin oynayım, qutarım, zəng edərəm sənə. Səhifənin adını deyərsən, bilmirəm səhifəni. Çıxardaram. Bəs yaxşı, onda sənin öz TikTok deyirsən ha səhifəndə. Sənin özünün danlıların, yəni şəklin görünür. Xeyr, və ondan qız nə bildi ki, odur sən sənatan? Əla.
Çok ha? Yani benim familiyadım. Ben. Mikrofonu oynatma da. Benim familiyadım. Bir ha? Ha? Benim familiyamdır TikTok zeybem. Sen nerede familiyan sen resmi bu kadar bir tane sendedir. Sen soyadın olsun. Sen orada başka diklerle girirler. Yok bir dakika. Senin soyadın bir tane sendedir. Bilir de. Soyadın o, nerede? Şirinov. Ha? Şirinov resmi bu kadar, o kadar soyadlı adamları var. Şimdi sen bana de diyorum. Hardan bilip. Hardan bilip. Bilmirəm. Yani gör ne hattı çatıp ki artık bunu yazdım. Sen bana bir şey de görürüm. Yani, bir dakika. Bir dakika. Sen o kızla başka bir səhifədə və yaxud da TikTok'da danışmışsa heç bir bax. Ha? Heç bir. Bəs niyə qız bu mesajlarda əsəbi halda deyir ki, ona denən çıxsın? Heç bir bax. Ax hardan bilib sənsən? Hardan bilib ki xalanın oğlu? Yani, şəklin yox. Bizim şəklin yox, yox, ey, orada göz dedi, niklərdir. Yəni sən tanımadan o nə qızı görmüsən, nə qız səni görür. Nə yazmısan, deyirsən ki bildirməmişəm. Hardan bilibdi ki sən onun xalası? Özünü tanıtdırıb da yəqin ki, özünü tanıtdırıb. Qoyun özü cavab. Bu həddə gəlib çatıb, bu həddə gəlib çatıb. O qədər bezdirib ki, ağzına belə yazır. Qoy bir dəqiqə. O lazımlı cavabı vermir axı. Qızı xəttə bağlayın bir dənə. Mən onu yox, sən bir qız xəttə də bağlanacaq, ayrı yerə də bağlanacaq. Sən hələ bir dənə de görək, o qızla sənin ayrı nə yazışman və ya danışman. Heç bir şey olmayıb. Mobil nömrəsini bilirsən? Heç bir şey olmayıb aramızda. Heç bir şey. Mən demirəm aranızda nə olub. Deyirəm mobil nömrəsini bilirsən? Ha? Xeyr. Səndən ona zəng, ondan sənə zəng, mesaj, xeyr. Başqa proqram üzərindən. Xeyr. WhatsApp. Xeyr. Instagram. Xeyr. Ha? Xeyr. Heç tanışınız olmayıbdır. Xeyr. Amma birdən-birə qız dedi ki, sən onun xalası oğlusan. Bu yazışmaların ardına baxsaq bilərik. Qardaş, tamam. Qızın qardaşının nömrəsini vermisən sən? Hardan bilirsən qızın qardaşının nömrəsini? Qızın qardaşı mənim TikTok'da da takip edir məni, mən də onu takip edirəm. Gör nə qədər yaxınlıq var ya artıq da ailəsinə. Xahiş edirəm. Bircə saniyə. Elbrus. Qızın qardaşını hardan tanıyırsan? Sən heç bu qızı tanımırsansa, qardaşını hardan tanıyırsan? Elçi getməmisiniz. Xeyr. Belə getmə, hə? Xeyr. Hədə, yəni hardan tanıyırsan qızın qardaşını? Dünən sən bizə qızın qardaşının nömrəsini verdin. Qızın qardaşı mənimlə bir yerdə heyvan otarıb, qoyun otarıb bir yerdə. Və sən qoyun otarıb, heyvan otaran bəli. Qardaşı qızı tanımadan ona yazırsan, amma o qız səni tanıyır, deyir ki, xalan oğlu əl çəkmir mənlə. Xeyr, yazmamışam mən ona. Sən niyə belə gərginsən, ayağın niyə eləsin? Gərginləşdi. Özü də Ramil bəy ona sual verəndə ki, bəs onlar nə bildilər sənsən? Deyir ki, güya mən bilmirdim çoxdur, çox gözəl bilirdi. Əvvəlcə deyirsən ki, mən bilmirdim, takip gedə bilər. İndi deyirsən ki, qardaşınla də heyvan tanıyır. Bəli, qardaşını tanıyıram. Mən demərim, ona əvvəlcə niyə demədin? Çünki saxlamısan ikinci versiya ki, xanım indi dedi ki, qardaşının nömrəsini vermisiniz. Deyirəm ki, qardaşını tanıyıram. Sən qardaşını tanıyırdın. Bəs o nə bilirdi ki, sən ona takip atanda, məs sən o şəxsən ki, hansı ki qardaşını tanıyan? Bilmirəm. Şəkilin yox, heç bir şeyin yox. Qısa bir ara verək, qısa bir aradan sonra davam edəcək. Davam edirik əziz tamaşaçılar. İkili ekranlarda axtarışlar görürsünüz. Burada hər bir axtarılır. Məcidov Talih Ramizoğlu Ukraynada itkin düşüb. Rüstəmov Rafiq İsaqoğlu. Eyni zamanda siz Maxaçqalada axtarılan xanımın şəklini verin efirə. Deməli, Əsədullayeva Samirə, bioloji anası Əsədullayeva Elmiranı axtarır. 5 iyun 1990-cı ildə Bakıda anadan olub. Bioloji anası Əsədullayeva Elmira ona məlum olmayan səbəblərdən Samirəni doğum evində tərk edib. Başqa ailə övladlığa götürüb, lakin orada da narazılıq olduğu üçün yenidən uşaq evinə qoyulub Samirə. 4 övladı var. 2014-cü ildə övladına hamilə olarkən övladlıq olduğunu bilir və indi anası Əsədullayeva Elmiranı axtarır. Bəlkə bu həyat hekayəsi sizə tanışdısa, bizimlə əlaqə saxlayın. Cavadov Qəhrəman, Cavadov Fəttah Hacıağaoğlunu axtarır.
Azərbaycandakı qohumlarımı axtarıram. Babamın qardaşının adı Hacı Ağa olub. Hacı Ağanın Fəttah adlı oğlu və Lətifə adlı gəlini olub. Fəttah hazırda təxminən 70 yaşlarında olar. Babam Qılınçxan 1937-ci ildə ailəsi ilə birlikdə Azərbaycandan Qazaxıstana sürgün edilir. Elə o vaxtdan da onlarla bütün əlaqələr kəsilib. 1985-ci ildə əmim oğlu Azərbaycana gedir, onlarla görüşür. Onun dediyinə görə o vaxtlar Hacı Ağa gəl Sabirabadın Seyidlər kəndində yaşayıb. Həşimov Aleksandr yazır. Atası Həşimov Əhməd Hüseynoğlunun Azərbaycandakı qohumlarını axtarır. Şəkli ekrana verək. Atam 1909-cu ildə Şəki şəhərində anadan olub. 1941-ci ildə şəkli ekrana verin. 1941-ci ildə ikinci dünya şəkli ekrana verin. Həşimov Əhməd Hüseynoğlunun qohumları axtarılır. Atam 1909-cu ildə Şəki şəhərində anadan olub, 1941-ci ildə ikinci dünya müharibəsinə çağırılır. Daha sonra ingilislər tərəfindən tutularaq sərbəst buraxılır. Əhmədin Avropada qalmaq və Sovetlər ölkəsinə qayıtmaq seçimi olur. Atam Sovetlər Birliyinə qayıtmağı seçir. Onun Azərbaycanda ailəsi olsa da, Əhməd Sibirin Kemerov vilayətində azad yaşayış məntəqəsinə göndərildiyi üçün vətənə qayıda bilmir. Stalinin ölümündən sonra amnistiyaya düşsə də vətənə qayıtmayıb. Həşimov Əhməd Hüseynoğlu Azərbaycandakı qohumları axtarılır. Şəkilə diqqətlə baxın. Şəkidən olubdu. Bəlkə qohum əqrabasından bizi izləyənlər var. Düzdür, bu çox keçmiş bir tarixdir, amma xatırlayanlar ola bilər bizimlə əlaqə saxlasınlar. Ümumiyyətlə, bütün axtarışlarınızla bağlı 050-501-0147 digər qaynar xətlərimizi görürsünüz. Bizimlə əlaqə saxlayın bütün axtarışlarınızla bağlı və əziz tamaşaçılar, bugün saat 7-də Gizli Yaranın ən möhtəşəm bölümünü izləyəcəksiniz, qaçırmayın. Gizli Yarada bugünkü bölüm möhtəşəmdir. Saat 7 tamam Gizli Yaranın vaxtıdır. Hər həftənin 5-ci günü başqa kanala çevirməyə ehtiyac yoxdur. Çünki saat 7 tamam Gizli Yaranın vaxtıdır. 5-ci gün sabahda Günaydın Azərbaycanda Doğuş bəy ilə birlikdə çox möhtəşəm qonaqlarla qarşınıza çıxacaq. Unutmayın, görün necə gözəl də bir izləyək. Xoş olsun, əhvalınız xoş olsun. Telemekanın ən sevilən layihəsi. Yaşa. Günaydın Azərbaycana, Novruz gəldi. Biz özümüz kösoyla belə fikirləşdik, tez gələk ki. Şəndə bazarı xoş təbəssümlə yaşa. Aradan icazə, aradan. Sevilən qonaqlar. Gətirmirəm, mağara gələm. Həcini sən axtarırama yaz. Ən maraqlı açıqlamalar. Ay, ehtiram, belə hədiyə verənsə, bir üç sot da mənə verəydi. Bütün bunlar... Doğuş, səni də telli yola sağlayın. Sağ salama. Günaydın Azərbaycan. Sabah 9.30'da Ayrıbey'e bakmağı, bize bakmağı unutmayın ve oğlum Elburuz, Emine'ni tanımadım. Emine ifadesinde dehşetti yani. Açıq-açıq Əminə deyir ki, mən onunla ailə qurmaq məqsədi ilə yazışmırdım. Vaxt keçirmək. Yox, məhəbbət. Vaxt keçirmək. Yəni, ortada, mən bilmirəm ki... Ramil bəzi onu deyir. O, ona bilmir, ona bilmir. Deyir ki... Aralarında həmən günü çoxlu sayda zəng olur. Sonuncu zəng 21.01 dəqiqədə danışılır. Son sözləri kimi də gəlmirsən gəlmə. Mən
adı bu, yəni qapatmıram telefonu, deyib telefonda heç nə danışmır. Həmin səssiz vaxt təxminən 10-15 dəqiqə ərzində gedir. Daha sonra telefonu qapadır, təkrar yıxsa da məhəbbət telefona cavab vermir. 30 Mart 2023-cü il tarixində günorta məhəbbətlə telefonda yazışanda ona evdə olduğunu demiş. Lakin axşam saatlarında təxminən 20 radələrində danışanda isə küçədə olduğunu hiss eləmişdi. Özü də ona küçə ilə evə getdiyini demişdi. Həmkəndliləri Məhəddin Məmmədli, Mürsəl Cəmoğlu, Cavid Məmmədov və Məhsud Ağacalı adlı şəxslərdən yalnız Məhəddini qiyabi olaraq tanıyır. Belə ki, Məhəbbət telefonda dəfələrlə Məhəddinlə birgə olduğunu demiş, bir neçə dəfə söhbət əsasında dostu olduğunu bildirmiş. Düzdür? Bəli, bəli. Bu kim dedi? Məhəddin, sən də heç nə bilmirsən. Nəsə demək istəyirdin. Hər dəfə efir bitəndə gəlib mənə deyirsən, mənə imkan ver bu sözü dedim. Buyur, de. Xeyr, bugünkü, bu sualınıza cavab edirəm. Olaraq, bugünkü sizin verdiyi suala cavab olaraq, xeyr, heç nə bilmir. Mən suala yoxu, gəlib deyirsən təzminat, nə aşağıda efir bitir. Gəlir mənim yanıma, i̇nşallah ay ki, xoş qədəm xanım, inşallah ki, hər şey aydınlığa çıxsın, ondan sonra mən o... Yox, inşallah ki, hər şey aydınlığa çıxsın, kim olduğu bilinsin. Məhkəməyə vermək istəyir onları. Bəli, bəli, verəcəm. Hə, başa düşdüm. Aa, demək bilir də, deyir kim olduğu bilinsin bəli. Qatilin. Demək bilir, yox, necə dəqiq. Məllim, xeyri, prostu bunlar mənim üstümə böhtan atır, məni günahlandırır da. Mən də deyirəm ki, inşallah tezliklə kimin olduğum bilinsin, kimin günahkar olduğu bilinsin. Mən sizi durduğum yerdə günahlandırmamışam. Siz dəfələrlə... Mənə neçə dəfələrlə soruşanda ayrı-ayrı sözlər demişsiniz. Bir sözün üstündə durmamışsınız. Ona görə günahlandırmışam sizi. Bir dəqiqə yana, bir dəqiqə mühətin dostunuydu da rəhmətli. Bəli, bəli. O qızdan başqa kimdən danışırdı? Amma düzünü de. Onu istəyən ərəfələr? Hə. Xeyr, heç kimdən bilmir. Olmuyub. Xeyr. O da onun danışmağı. Xeyr, xeyr. Onun danışmağı başqa qızla. Ən azından mənim yanımda xeyr olmuyor. Mühətin. Bilirsən. Mürsəl, danışın xanım. Xoş gedəm xanım. Bax, bu, deyər ki, o uşağı mən atasından çox, sırrın çox bilirəm. Ərzəni yazıq. Bu uşağını at satıb, pul üstünə Samiri, pul toplayacağını satır. Bu 400 manatı bilmir, bu qızla bu yazışmaları bilmir, özümü öldürəcəyimi bilmir. Bəs bu, deyər ki, mən atasından çox sırrın bilirəm o uşağı. Nətər olur, bu nətər olur. Mən o telefonuna girib baxarsın, görəm ki, kiməsə durduq yerdə söz deməmişəm. Bu şübhəlidir, mənə verən siz olmuşsunuz, Mürsəl də, sən də, Cavid də. Qaldı ki, deyirsiniz ki, ölümündə ittiham eləmirəm, şübhələnirəm. Yaxşı, onu qoyaq qırağa. Siz məni milyonlarla insanın içində, tək Azərbaycan xalqı baxmır, milyonlarla qırağda olan soydaşlarımızın qarşısında siz mənə narkoman adlandırdınız. Mən bunu deyəcəm. Rasim ilə bağlını, biz onsa bu məsələ müzakirə olunur. Birinci gün mən adı çəkilən şəxsləri görmək istəyirəm və Əminə inşallah özü qoşulacaq. Qoşulmazsa biz taparıq onu. Xoş gedəm xanım. Anası da gəlib qapımda deyib ki, dəfələrlə. Bir dəfə gəldi, amma dəfələrlə dedi ki, o uşaq özünü öldürməyib, o özünkiləri öldürüb. Qapıdan çıxanda... Əminənin anası. Bəli, qapıdan çıxanda da deyib ki, sübut eləyəcəmsə, onda biləsən o uşağı kim öldü. O zaman Əminənin anası sübut elə də, adı nədir? Nuridə. Qadının adı nə? Nuridə. Nuridə xanım, sübut eləyin də, çıxın ortaya sübut eləyin ki, məhəbbət ölməyib, öldürülüb, narkotik mi verilib, neyniyib, nə olub, çıx ortaya sübut elə. O zaman gəlib üstündən atırsan da sən o sözü. Demək sizi tərəfdən olmalıdır. Amma bir şey deyim, Əminənin qohumları da özümüz... Məşğul olacaq məhəbbətlə deyibdi. Sən bu barədə heç kəsə demə, biz məhəbbətlə özümüz danışacaq. Çünki Əminə deyirmiş ki, məhəbbət əl çəkmir məndən. Məni qaçırtmaq istəyir. Məni hər dəfə təhdidlər. Ondan da sonra ailə deyir ki, o təhdidlərə görə biz məşğul olacaq ondan. Nuridə xanım, sizi gözləyirik və nömrə mənim adıma deyil, xoş qədəm xanım, xahiş edirəm, anonimliyim qorunsun, sizə inanıram və güvənirəm ki, mənim balalar,
balalarım da Rasimin gününə düşməyəcək. Təbii ki, mən demişəm ki, anonimlik qorunur. Və mən inanıram siz mənə kömək edəcəksiniz. Nəysə, mən bugün yekunlaşdırıram. Efirdən sonra biz bitən kimi gizli yara başlayır. Bir şeyi buradan Rasimdən xəbəri olanlara deyirəm. İnanın, güvənin. Mənim üçün söz şərəfdir, namusdur. Ona görə yardım edin mənə. Sizdən artıq dərəcədə xahiş edirəm. Sabah günaydında görüşmək ümidi ilə Allah'a emanet olun.